Dostlar, selamünaleyküm. Selamlar. Azərçayın desteğiyle, botanistin desteğiyle biz Kasmen Plaza'dayıq ve söhbətgahda çok tanış sima var. Hem rejissor, hem de aktör olarak. Ve son filmimi Hikmet baktım, Çılpaq. Ve filmin hikayesi mənə çok tanış geldi. Filmin hikayesi bir vəfat etmiş şəxsin bastırılma problemidir. Və mənim bir ailəmdə belə bir məsələ olmuşdu. Mənim daim rəhmətə gedəndə onu məscidə yumağa aparmışlar və onu atam aparır. Eyni proses yaşanır. Kasıb adamdır. Bunu kömək eləmək lazımdır. İmkanlar da o 2000-ci ilin əvvəli üçün o qədər də çox deyil. Məscidə yaxınlaşırlar, deyirlər ki, bəs bir Allah bəndəsə gətirmişik, bəs bu yuyulmalıdır. Odan başda priceless çıxardı. Pambuq bu qədər şey bulur. Və atam qayıtdı ki, bala, bura haradır? Deyir, məhçid. Deyir, məhçid nədir? Deyir, Allahın evi. Deyir, o kimdir? Deyir, Allahın bəndəsi. Sən kimsən ama? Sən bu qiyməti verəcək qədər özündə bu cəsarəti necə hiss edirsən? Mən o hekayənin içərisində yəni sənin baxışını bilmək istəyirəm. Bu insanlar bu cəsarəti necə hiss edirlər ki? Hətta filmdə bir dənə kadr var. Gəl deyir ki, burada qəbir şeyinə kim baxır? Deyir, hə, nə lazımdır? Nə lazım olacaq? Yer lazımdır, nə sual deyir? Yemək, yemək. Nə adamlar var da? Yemək, yemək yəni. Belə adamlar var. Necə olur bu adamlar belə cəsarətli olurlar ki, rahat, deyirsən ki, imkanı yoxdur. Hətta o kadr, ki, burada qiymət 2500-dən başlayır. Axı, dedi, imkanı yoxdur. Bu cəsarət, bu cahilin cəsarətidir, yoxsa İnsanların o anidən varlanıb Forbes'a girmək istəkləridir. Nədir? Eynən mənim qarşılaşdığım bir problem idi bu qəbirsanlıqda. Mən böyük əmim molladı və mən yığdım, dedim ki, yer lazımdır. Adam tanış adamdır, rəhmətə gedib. İmkan da yoxdur. Dedi, harada dəfn eləmək istəyir? Mən dedim ki, bir yer var, yaşadığı yer ora yaxındır. Sadəcə adını çəkməyirsən. Dedim, biz orayla əlaqə saxladıq. 8000 dedilər. Bu doğrudan belədir, əmi? Telefonda soruşuram. Obyekt kimi baxdı. 8000 daha bu insafsız. Dedi ki, 8 olmağına 8'i, ama 8'e de yeri yoktu. Oyda. Duyandım böyle telefonda. Bu vaxta kadar, yani o 2014-2015 idi. O vaxta kadar benim hiçbir anlayışım yok idi. Ben çok böyle saf şekilde inanırdım ki, insanlar dünyasını değişir ve gedirlər çok rahatlıkla dəfin prosesi baş verir. Hamı dəfin olunur, yəni ölən adam dəfin olunur, hamı da çıxır, dağılışır evinə. Sən demək yox, burada bir sistem var. Burada məsciddən o başlayıb girəndən ta dəfinə qədər bir prosesdir, o prosesin bir qiymətləri var. O yolu keçməlisən. Və onda əmmə yaxşı telefonda belə bir pauza verdim. Dedim ki, yaxşı, bu adamın pulu yoxdur. O məbləğ, yəni danışılası bir məbləğ deyirlər, yəni yaxın durulası bir məbləğ deyil. Biz neyini, haram məsləhət bilirsən? Onda da bir təzə qəbirsanlıq açılırdı, təzə salınırdı. Orada hələ bir bazar iqtisadiyyatı formalaşmamışdı, hələ qiymətlər biraz yaxşı idi. Katlavandan götürmək. Katlavandan götürmək söhbətidir. Hə, dedi ki, ged ora. Ged, katlavanı. Ged ora. Ged ora dinən ki, bəs mən Akifin qardaşı oluyam, orada məni tanıyırlar. Mollaların da kurgu var. Hamının kurgu var da. Və
Hörmət eləyərlər də, yəqin ki. Doğrudan da biz oturduq maşına getdik. Orada ilk bizim qarşımıza çıxan adam sözü bu oldu. Mən bunu senariyə yazmışdım çılpaqda, sonra çıxartdım. 1-2-4. Mən dedim ki, bu yəqin ya xəstədir, ya vurmaca əzbəli nəzbəli. 1-2-4 nə deməkdir? Yəni, bunlar bölüblər qəbir sanırı. Bir nəfərliklər, iki nəfərliklər, bir də dörd nəfərliklər var. 1-2-4 dedim ki, nədir 1-2-4? Dedi ki, qardaş, yəni bir nəfərlik var, iki nəfərlik var, bir də dörd nəfərlik var. Dedim, yox, bizə bir nəfərlik lazımdır. Bir nəfəri bizə qoşdu, biz getdik yerə baxdıq, qayıtdıq. Mən qayıdanda dedim ki, bəs mən əmim göndərib məni, yaxın adamdır, bəs dəfn olunmalı. Sağ olsun, yəni Katlavanda bizə böyük bir jest elədilər. Dedilər ki, bir dənə o sementin piltə qoyurlar. O piltənin pulunu ödəyərsiz, qalan heç bir şey lazım deyil. Və bu mənə çox bir narahat elədi və mən düşündüm ki, bu gecitiz hamının qarşılaşacağı bir problemdir və bunu bədii həldə böyük bir kinoya, ekrana gətirmək lazımdır. Gəldim, bir xeyli mənə belə bir mövzular narahat eləyib. Gəldim, fikirləşdim, açıqı çəkmək belə fikrim yox idi, amma fikirləşirdim belə. Və sonucda onu belə cızma qara eləyib qələmə aldım və təklif elədim ictimai televiziyaya. Tural bəyə, Tural bəy təklif elədi Balaş müəllimə və həmən sağ olsunlar, düzdür ki, çox az büdcəyə çəkildi o film. Amma yəni minnətdaram, təşəkkürümü bildirirəm ki, belə bir mövzuya dəstək oldular. Amma çox təəssüflənirəm ki, bu filmi çox az adam, çox kiçik bir auditoriya görüb. Mən çox istəyərdim ki, bu filmi böyük bir kütlə görsün. Buna nə mana olur? Yəqin ki, o qəbirsanlıqlardakı heç kimə bəlli, o dünya ilə əlaqə. Hə, o heç kimə bəlli olmayan və hər qəbirsanlığın özünün bir qiyməti, bir summası var. Mən düşünürdüm ki, mən bir çox üzr istəyirəm bu ifadəmə görə, incəsənət adamın bir missiyası olmalıdır, yaşadığım bir cəmiyyətə bir mesaj verməlisən. Bir ziyalı, özümə demirəm, əstəğfirullah. Yəni, bir ziyalı olaraq sənin bir mesajın olmalıdır. Və mən düşündüm ki, bu bəlkə də dövlət qurumlarından bəzi insanların həqiqətən xəbəri yoxdur, nə baş verir. Bir mesaj ötürüm ki, oranı nəzarətdə saxlasınlar və mən çox arzu eləyərdim ki, bir ümumi bir rəqəm olsun ki, insanlar vergi ödəyir və o, bilməm, güzəşli bir şey olsun. Yəni, zaten yəni, qanunvericilikdə bir insanın öldüyü zaman onun dövlətin tərəfindən kəsilən pulu var, onun bastırılma haqqı var. Bəli. Dövlət tərəfindən bəlli bir məbləğ var. Dövlət də bunu hesablayır ki, bunun bastırılması neçəyə başa gələcək. Bu məbləğ ona görə hesablanır. Sabahdan səhər efirdə şey zəngi gələcək. Babam ölüb, neçəyə bastırıb. Amma bir şey var, bu bir dərddir o dediyin kimi də. Onda belə çıxır ki, kino dərddir. Yəni, Hollywood effektini çıxsaq, ümumilikdə kino bir böyük bir dərdin ekran həllidir. Mənə görə kino yaşadığım bir cəmiyyətin insanının ağrısını bədii həldə çatdırmaqdır. Yəni, Hollywood ora başqa bir dünyadır. Şərq, yəni top 5 kino ölkəsinin içərisində İran var da. İran heç vaxt avatar stilində bir film çəkib qərbi təəccübləndirə bilməz. Şərqin bir özünün bir fərqli bir yaşayış tərzi yaşayan bir insanı var. O insanın ağrısı ilə qərbi təəccübləndirə bilər. Niyə qərbi? Çünki bütün bu festival anlayışı, dəyər anlayışı, pul anlayışı, para anlayışı hamısı qərb ilə bağlıdır. Yəni, biz şərqdə elə bir şey, çox qəribədir ki, bütün sərvət şərqdədir. Amma onun şərqdə bir dənə kino üzrə bir fərli başlı bir festival anlayışı deyən bir şey yoxdur. Dəyər vermir də, yoxsa... Düşünürəm, lazım bilmir də. Məsələn,
Cannes Festivali devam edir. Mən Nuri Bilge Ceylan'ı çok sevirəm onun filmlerini. Çok səbirsizliklə gözləyirəm. Bugün səhərə yaxın onun filminin teaserı çıxdı. Baxdım. Bilmem görmüşsün ya yox. Səhərə yaxın çıxdı ilk teaserı. Yəni adam heç umurunda deyil ki bunu Türkiyədə bunun filminə baxırlar 85 milyon. Türkiyəyə buraxırlar yoxsa buraxmırlar? Türkiyəyə buraxırlar, buraxmırlar. Qətiyyən umurunda deyil. Çünki elə bir beyin olaraq, kafa olaraq elə bir yerə gəlib çatıb ki, onu anlaya biləcək adamlar, təbii ki, Türkiyədə də var, yəni zövqlü kino adamları. Amma fokusu orada, yəni, Avropada. Kinoya baxanda başa düşürsən ki, bizdə insanlar arası münasibət ya da cəmiyyət bir formada elə qurulur ki, heç ölməyi bacarmırıq da. Bəs bu yazanda yaşamaqla bağlı nə düşünürdün? Biz yaşamağın heç özün doğru dürüst bacarırıq. Öyle de bilmirik. Yani onun haşiyeleriyle. Ağzın dildi ki sözün devamı olar deyim de. Öldü canı kurtardı. Problem ölenden sonra başlayır. Canı kurtarmır. Meyit ortada kalmıştı. Loru dibinde şey. Ama biz hem de meyit olmayıp da ortada kalır. Çok çetindi. Bakılar çetindi. Çetindi. Mənə elə gəlir ki, bu Dostoyevskin fikridir. İnsanın yaşadığı qədər bir ömrü qədər ideyası olmalı. İnsan kasıb da ola bilər, insan oliqarx da ola bilər. Amma insan bir özü üçün aydınlaşdırmalıdır ki, hara gəlmişəm və hara gedəcəm. Onu özü üçün ayarlayanda biraz daha rahat olur. Yəni, mən bugün maşın sürürəm, sabah maşımı satıram, metro ilə gedirəm, bunu özünə dərd eləmir. Mənə ən çox narahat eləyən, məsələn, bu, mənim maşınım yoxdur və mən bu avtobusda, metroda gedirəm, insanlara belə baxıram. Çox fikirli görürəm bu adamları. Və hər şeyində bilirəm ki, maddiyyata gəlir bağlanır. Adamlar elə düşünürlər ki, onlara pul verilsə, onlar xoşbəxt olacaqlar. Amma elə deyil. Hələ biz bilmirik onlara pul verilsə, onlar nə edə bilərlər. İnsan içində tapmalıdır rahatlığını. Biz biraz dünyaya bağlıyıq. Dünya da çox sürətdən qloballaşır. iPhone çıxdı, o çıxdı, bu çıxdı. O marka çıxdı, bu marka çıxdı. Sürətli dopamin hormonu verir. Ancaq bu ilə ayaqlaşmaq istəyirik. Ancaq bu ilə 2000-lərin əvvəlində belə bir şey vardı. Yəqin ki, yadınızda da. Falan kəsin uşağı oxudu, mən də oxumalıyam. Niyə oxuyuram, oxuyub nə olacam falan. Bunun fərqində deyirdilər. Bu, nə sənət sahibi olacaq fərqində deyirdilər. Falan kəsin uşağı oxuyub, mən də oxuyum. Belə bir prinsip də var. O mani olan bir şeydir. Yəni, falan kəsdə varsa, məndə də olmalıdır. İndi falan kəsdə var, var da, nə yaxşı. Səndə yoxdur, səndə nə var, o ilə barış, ona biraz şükür etməyin olsun. Onda sən rahat olursan. Təslim olma. Yəni, sonucda sən nə yığırsan yığ, sən qoyursan və gedirsən burada. Bunu dərk eləsən, mənə elə gəlir ki, bu bir keçiddir də. Biz inancımızda belə, biz... İki yüzlüyük də. Biz deyirik ki, ruzunu verən Allahdır. Körəyi verən Allahdır. Mən bərəkəti edən, Allah bərəkətli eləsin deyirik. Amma yekunda biz sanki ürəyimizdə şübhə var ki, birdən vermədi. Və bütün bu işlərin arasında kimsə hardansa uğurlayanda bunu o yuxardakının adı ilə bağlayır. Ehtiyacım var idi, yoxum idi, acıydım. İşim yoxdur və s. Axı, sən yarım saat bundan öncə deyirdin, axı, ruzini verən odur. Kifayətlənə bilmirik də, o dediyində həqiqət var. Biz... İnsan xisləti belədir ki, naşükür varlıq. Ha, və
Yani bu, inanırsanız bu veren, bu birisi bu olsun. O buna bağlayır, Allah'a bağlayır. Elə Tanrı mənə elə gəlir ki, özü belə yaradıb. İnsanın xislətində naşükürlüyü var. Bu da nədən irəli gəlir? Nəyisə istəyirsən, onu əldə edən kimi həmən başqa bir istəyə əmələ gəlir. Ona görə doymur, insan doymur. Bizim bir yerimiz ağrıyır, həmən oyla məşğuluq. O yerin ağrısı dayanan kimi artıq, o tutaq ki, məsələn, orqan və yaxud dişimiz, o həmən yaddan çıxır. Ora qədər idi, ağrıyana qədər idi. Əlimiz ki, nəyisə çatdı, həmən başqasını istəyirik. Yəni, əslində, Adəmlə Həvvanı arzulamaqla cəzalandırıb da. Hə, ancaq arzulaya getsinlər. Yəni, nəfs söhbəti. O filmdən bir kadr var idi. Həyat yoldaşı ona zəng eləyir. Evi satmaqla bağlı bir məsələ çıxır ortalığa. Mənə elə gəldi ki, həmin obraz sona qədər özü də kömək etmək istəmirdi. Hə? Sadəcə onun da bir maddi marağı var idi. Senarinin finalını tamamlayanda mənim yadımdadır ki, biz Turalla söhbət eləyirdik, sevdim alayını. Mən ağlımda var idi ki, bunu yandırmaq söhbəti. Hətta mən ilkin variantda fikirləşirdim ki, filmin adını multikulturalizm qoyum. Bu bütün qəbir sandıqları gəzir də, yəni bütün xristiyan qəbir sandığı bütün hər yana gedir, yəni. Tural belə bir şey təklif elədi ki, bəlkə bu adam yiyə çıxa bilmir, bu gətirsin hansısa bir dövlət orqanının maşını gətirsin, sürsün cənazə ilə bir dövlət orqanının qabağında. Meydi çıxarsın, qoysun ortaya belə. Desin ki, mən yiyə dura bilmədim, siz yiyə durun. Maraqlı bir təklif idi, amma mən sonra getdim, düşündüm, sonra gəldik Turalınıza. Dedim ki, Tural, mənim qəhrəmanımın hünəri deyil bu. Rasim Cəfərin oynadığı qəhrəmanın xisləti içərdən xırda adamdır. Xırda adam bu cürəti eləyə bilməz. Ona görə deyir ki, xırda pul dibi deşir, xırda insan ürəyi, ikisini də xərcdə getsin. Çox qəşəng ifadədir. Ona görə yəni, bu xırda adam bu cürəti eləyə bilməz. O, bunu qaranlıqda yandırmalıydı. Çünki bunun artıq beyninə bir siqnal gəlmişdi ki, ev məsələsi var, mülk məsələsi var. Nəfsdir də, insanın mübarizə aparır. Bu kainatda ən böyük mübarizə aparacaq şey bir nəfsdir. Nəfsinə uduzur. Nəfs ki, artıq işə başladı. Orada artıq sənə dayanmadan ideyalar gəlir ki, bunu necə eləmək olar, bunu necə eləmək olar. İran kinolarından danışdığında dünən biz ötən günlərdə İlbər Ortaylı ilə bir müsahibəki alırdıq. O da çoxlu İranın mədəniyyətinə, kinosuna, incəsənətinə vurğu eləyir. Belə baxanda qapalı bir ölkədir. Dünyaya çıxışı yoxdur. Heç bir tamamilə bağlı bir qapalı bir məkandılar. Digər tərəfdə məsələn Türkiyənin özü tamamilə açıq, istər avadanlıq, istər təhsil, istər mütəxəssislərin get-gəli. Nə ayırır onları? Onların təhsilmi güclüdür, yoxsa onlar hamısı təhsilsiz, bizdəki bir çox rejissorlar təhsilsiz tamamilə individual yanaşırlar da məsələyə. Bu tam olaraq o ayrım nədir? İran əvvəla qədim dövlətdir, çox qədim dövlətdir. İndi bu qapallıq 78-ci ildə Şah İnqilabından sonra bəli. Bu 40 ildir, 50 ildir bu zülmü çəkirlər. Amma ondan qabaq onların çox böyük kinoları var idi. Hətta mən elə gəlir ki, 78-ci ilə qədər biz tutaq ki, indi dincəlmək üçün hara gedirik? Bizə yaxın olan sərhəd yanı ölkələr, Gürcüstana gedirik. Əgər orada İran İslam inqilabı baş verməsəydi, mən sizə inandırıram ki, heç kim Gürcüstana yox, hamı istirahətə İrana gedəcəkdi. Sözün əsl mənasında istirahət eləmək üçün. Orada çox böyük universitetlər var.
bütün dünya ədəbiyyatı fars dilinə mükəmməl şəkildə tərcümə olunub və onlar yəni bizdə son illər tərcümələr falanlar ki var, bilinmir nə səviyyədə, kim bunu tərcümə edir, tez bazar tərcümə xatirinə tərcümə edirlər. Onlarda elə deyil, onlarda hər şeyin orijinalı, orijinal səviyyəyə yaxın vəziyyətdə fars dilində fundamental tərcümə. Hər tərcümə. Məsələn, bizdə bir adamdan tutaq ki, bir 5 dənə varsa belə, orada 5000 nəfər adam var. Bu 5000 nəfərin arasında mübarizə başlayanda, özünü isbat eləməyə başlayanda, orada təbii ki, dünyaya artıq çıxmalıdır. Təbii ki, burada indi əhali sayının çoxluğu da var. Amma nə deyir onlar güclü deyil? Yəni, o, mən İran kinematografiyasından, yəni özümü artıq kina dərin filmə baxmağa başlayanda Sorayanın Göz Yaşları filmindən başladım. O filmə baxdım, beyin çöndü də. Yəni, bu qədər dərin obrazlar, rejissor yanaşması, aktyor oyunu. Sonra başladım bir-bir, hətta ondan qabaq çəkilmiş İran filmlərinə baxmağa ki, film sadəcə bir otaqda çəkilir, bir ailənin məişəti göstərilir, sonra həmin film gedir, məsələn, Kanda və digər şeylərdə, festivallarda mükafatını alır. Bir otaqda çəkilir, amma çox həyatı çəkirlər. Orada uzun zoomlar, uzun pauzalar, musiqili fasilələr və ya digər şeylər olmur. Biraz bu tərəfə keçirsən, baxırsan ki, çox təəssüf ki, Azərbaycan kinematografiyası da yenə də o pop-popsa dediyimizin təsiri altında qalır da. Okey, komedi də olmalıdır, okey, bayevik də olmalıdır. Nəsə, bu janr pul gətirmək üçün bunlar da olmalıdır. Amma ümumilikdə İran üslubu dərhal bilinir də, sən onu qarışıq sala bilmirsən heç kimdə. Gücün səbəbi nədir təhsilində? Yəni, orada həqiqətən rejissor, yəni biz onları geridə qalmış kimi düşünürük də, bəzən deyir ki, hamı bağlayıblar, molla rejimində sıxıntı var. Gücləri nədir onlar? Təhsildə. Ancaq təhsildə. Yəni, operator təhsil alır, işıqçı təhsil alır. Yəni, bir operator var idi, orada təhsil, master klasa getmişdi, onu dəvət eləmişdilər. Dedilər ki, mən deyir, təəccübləndim, operator setə gələndə nə giyinməlidir, paltarının rəngi nə olmalıdır, oradan başlayırlar. Oydu. Yəni, sən evdə durmusan, qırmızı köynəklə gəlirsən ki, mən operatoram indi qoşacam falan, bu təhsil buna icazə vermir. Geyimdən başlayırlar. Sən operator olmalısan, sən setə hansı rəngdə giyinib getməlisən. Təhsil. Yəni, mən bir dəfə dedim, hiss elədim ki, xətirlərinə dəydi. Amma bu reallıqdır da, yəni özümüz-özümüzü, yekə adamları hara qədər məndən aldadır, nə zamana qədər aldadır. Yəni, İncəsənət Universitetində təhsil açığı məqani eləmir. Yəni, mən düşünürəm ki, orada köklü sürətdə dəyişiklik baş verməlidir. Yəni, o insanlardan heç nə gözləmək olmaz. Bildiyim Azərbaycanda olan, yəni filmlə iştirak edən o çəkiliş hissəsində operator dediyimiz adamların bir çoxu o rus nədir, samouçkadır. Özləri öyrənmiş adamlardır. O boyda universitet, məsələn, işıq rəssamı dediyimiz işıq rəssamı doğrudan mı yetişdirə bilmir? Yəni bu, axı işıq var onlarda. Bəlkə yoxdur. Necə işıq yoxdur? Bəlkə yoxdur. Bəlkə yoxdur. İnanırlar ki, yoxdur. Yoxdur. Yəni, ola bilməz də, yəni, işıq rəssamı. Çünki bunların hamısı ayrı-ayrı işlərdir də. Yəni, səs rejissoru olsun. Yəni, aşağı-yuxarı eyni səs rejissoru bütün filmlərdə istifadə olunan adamdır da. Hər yerə eyni adam gedir. Demək olar ki, hə, iki nəfər adam var, belə məsəl üçün də, yəni, belə. Çoxdur, hər, yəni, kinoda lazım olan aktyordur, operatordur, rejissordur, səsdir, qafirdir. Bunları yaxşı bilən adamlar barmaqla sayılasıdır və onlar da yaxşı iş olan kimi həmən onları axtarırlar. Azdılarsa deməli daha çox qazanmalıdırlar. Daha çox qazanırlar. Xeyr.
Çünkü bazar iqtisadiyyatında yok, bilmirəm. Qazanmalı da axı, aslında. Bilmirəm bu kimin fikridir, ola bilsin səhv eləyərəm. Sənətkarın pulu yoxdursa, o yaxşı sənətkar ola bilməz. Yaxşı, niyə yoxdur pulu? Axı bu tələbatlıdır. Yoxdur da, yəni pul yoxdur. Yəni pulu ayıran prodüser, pulu ayıran sponsor falan pul vermək istəmir. Amma nəticə istəyir. Çox qəribədir ki, sənin gördüyün işi 5 manat pul verib sənə Netflix-də hansısa filmdən misal çəkir. Və sən də yalnızsan belə ki, ya bu gicdi, ya özünü gicdiyə qoyub. Yəni, niyə sən Netflix-sən? Sən axı kinoman adamsansa, sən bilirsən ki, bütün filmi demirəm. Yəni, bir səhnəsini belə stopu bas, bax arxada nə baş verir, vur onları pula. Ya başın çıxmırsa zəng elə birinə. Deyin ki, mən bu stopu basmışam, burada belə bir şeylər baş verir. Bu nədir? Bir başı çıxan adam da sənə hesablasın, smetanı çıxartsın. Bax, bir dənə stopu bastığı yer. Bu güllə qabağına verməkdir adamı. Hə. Mən bunu belə adlandırıram, kobud səslənir. Amma 3 manat pula verək görək neyinir. 3 manat pula sən neyiniyə bilərsən? Hədə. Baxınca forum konferans kimi bir şey oldu. Orada iştirak etmişdim. Olmamışam orada. Orada bəzi səslənən fikirlər var idi. Ayrılan dəstək və nəticə ilə bağlı. Vallahi mənim xəbərim yoxdur. Filmdən söhbət nədən gedir? Dövlət tərəfindən ayrılmış pul var film çəkilməsi ilə bağlı və gəlir məsələsi var idi. Ayrılmış pul milyonlara nə qədər idi səs edəməmsə? Gəlir isə 1900 manat idi, 1800 manat idi. İndi nə çəkimlər Allah bilir və o film niyə görə o cür olub? Onu çəkənlər və ayranların insafına bıraxaq. Amma belə sənət inkişaf eləmir. Onda biz sonra deyirik ki, niyə görə bir çox filmlərdə eyni obrazı, amma başqa-başqa adamlar kimi görürük də. Aşağı-yuxarı olan ciddi obrazı yaradan aktyorlar eyni heyətdir. Buradan ora gedirlər, oradan buraya. Bu reklam bazarında da belədir ya. Eyni operatorlar, eyni səs rejissorları, eyni koloristlər. Sonra da deyir ki, bu elə həmin şeyi oynayır. Bunun neyini yəyir? Bunun neyini yəyir? Belə deyənlər, belə, belə. Utilizasiya eləyəcəsiniz. Məsələ burasındadır ki, məsələn, mən ex-nazir Anar... Hə, Anar, soyadını yanımıza. Anar bəyin vaxtında Rüfət Həsənov kino şöbənin müdürü oldu. Və mən bu arada deyim ki, Çılpaq filmindən ictimaiyyə müraciət eləməmişdən qabaq mən Rüfətlə görüşdüm. Rüfətə təklif elədim bunu. Rüfət, əvvəla mən bunu normal başa düşürəm. Biraz belə şey elədi ki, sən niyə film çəkirsən də var şey? Gül kimi aktorsan. Gözdə proyektlər başlayacaq. 3 ildə başlayıram proyekt. Əvəz bir ssenari var orada sən baş qəhrəman falan oynamalısan. Nəsə hiss elədim ki, bu uzun çəkəcək bu proses. Onu oturub gözləmək üçün insan ömrü gedir zaman yer. Onda mən müraciət elədim, dedim ki, səndən çox böyük pul istəmirəm. Mən bu işin başını çox az bir məbləğə bağlaya bilərəm. Boş bekarçılıqdır, işsizlikdir. Düz qoş elə bunu mən işləyim. Eləyə də bilərdim. Eləmədi. Mən filmi çəkdim, qutardım. Filmin adını tapa bilmirdim. Mən gəldim, Rüfətlə baxdıq filmə. Dedim ki, mən buna ad qoya bilmirəm. Dədə qorqutduq elə. Filmin adını Rüfət qoydu. Rüfət Həsənov Çılpaq filminin adını biz bir yerdə baxandan sonra adını qoydu. Hətta mən bir-iki montajını falan yerlərdə mənim. Çünki montajı çox gözəl bilir. Rüfət montajı çox gözəl bilir. Amma bu mənim subyektiv fikrimdir. Rüfət orada olmalı deyil. Kino şöbənin İndi arka deyirlər o falan yaranmalıdır. O orada olmalı deyil. Niyə olmalı deyil? Rüfət istedadlı insandır. Rüfət məmur yox. Rüfət setdə olmalıdır.
Bunu deyəndə qarşı tərəf düzgün başa düşmür. Amma gərək bir yaşaya bu dünyanı belə keçid eləyək başqa bir yerə, orada rastlaşaq və deyək ki, bilirsən, indi bu burada idarə, nə bilim, falan zat yoxdur. Bura başqa dünyadır. Yadındadır, mən sənə orada deyirdim falan. O, orada mənə dərk eləyib başa düşə bilək. Fikrimi çatır. Amma adam Amerikada oxuyub, ha. Adam Amerikada oxuyub. Xətirini də çox istəyirəm. Bu günləri də, yəni, o adam, məsəl üçün, birini qoyub birini danışıram. Mən ikinci filmimi çəkmişəm. Bitirmək üzrəyəm. Çox çətin bir janra girmişəm. 68 dəqiqə film üçün üçə balaca bir otağın içərisində gedir. Bunun 10 dəqiqədən sonra baxılmamaq ehtimalı var idi. Yəni, mən bilirdim işə başlayanda. O da bir sosial dramadır. Hətta deyim ki, Çılpaqdan bir 5 qat ağır filmdir. Çünki bir Fox qrupa yaratdıq. Biz filmə tamamlanmamış vəziyyətdə baxdıq və yadımdadır ki, hamı durdu, ayağı getdi, siqaret çəkdi. Heç kim heç kimdən danışmırdı. Yəni, film o qədər ağır filmdir. Mən axırıncı pərdədə elə olmuşam. Siqaret çəkməmişəm, amma dəhşət təsir eləyib. Və bu işin əvvəlində mənə indiki nazirimiz Adil müəllim, heç mən görüşməmişəm, amma o məbləği demək biraz etik deyil. Öz köməkçisi ilə konvertə pul göndərdi və dəstək kimi ki, mən bunu ayağa durmuşdum və demişdim ki, ya Allah, getdik. Belə başlamışım, tam səmimiyyətim. Yəni, heç kimə müraciət eləyəsi bir yer yoxdur ki, deyəsən ki, qardaş, mən belə bir iş başlamaq istəyirəm. Bu, kinoteatr üçün popcorn yiyən film deyil. Bu, bir mesaj vermək fikrim var mənim. Mən müəllif filmi çəkirəm. Amma mən normal olsaydı hər şey, mən Rüfətin yanına gəlməli idim yenə və Rüfət deməli idim ki, Rüfət belə bir hətta film bitmək üzrədir demək olar ki, və mən təzdən Rüfətlə görüşə bilərəm, bunu şəxsən özüm istəmirəm və istəmirəm, yəni bunu ürəyim istəmir, ümumiyyətlə bu barədə söhbət belə eləmək mən indiki kino şöbəm müdürü Rüfət Həsənovdan söhbət eləmək istəmirəm. Allah kömək olsun, mən elə gəlir ki, hissiyatımdan bunu biləm ki, o da gedəcək. Təbii ki, bu bir gün o stolda oturan getməli. Amma mən Adil müəllimlə görüşməliyəm. Ən azından etika xatirinə ki, siz bu işə dəstək olmuşsunuz. Mən bu işi bitirmişəm. Bir zəhmət, oturun bu filmə baxaq. Və bunun müqabilində mən Rüfətə deyirdim. Mən sizdən nə zvaniyə istəyirəm, nə səndən 1 milyonluq, 800 minlik smetalı filmləri istəyirəm ki, o filmləri heç yana da çıxarda bilmirlər, qalır üstlərində. Bilmirəm, yəni kinonun başında yaradıcı adam durmalı deyil. Kino menecer olmalıdır. Bəli, bu nə rejissor olmalıdır, nə aktyor olmalıdır, bizim sahədən olan adam olmalıdır. Acun, Acun, yəni televizor adamı idi, amma o müxbir idi də, amma onun hansı özəlliyi var idi, biznesmen idi. Management. Management idi. Acun müxbir gözü ilə yanaşsaydı, hər şey elə müxbir kimi də qalacaqdı. Amma biznesmen kimi yanaşdı məsələ. Yəni, bizə biznes kimi yanaşan həm də adam lazımdır. Menecer lazımdır, idarə edə bilən adam. Bir də məbləğ lazımdır. Yəni, ayrılan məbləğ, mən düşünürəm ki, 6 milyon yarımdır, bilmirəm, 7 milyondur. O çox azdır. Məsələn, biz qalib ölkəyik. Biz zəfər çalmış, qalib bir ölkəyik. Bu uğuru dünyaya çıxartmaq lazımdır. İndi burada sual əmələ gəlir. Bizim çəkəcəyimiz film hansı auditoriya üçündür? Bura üçündür mu? Biz janrı bəlirləməliyik. Avropa üçün də biz, məsələn, göstərə bilmərik ki, biz öldürə-öldürə gedirik falan. Yəni, Avropa tamaşaçısı bunu həzm eləyə bilmir. Müharibənin faciəsini göstərməliyik. Bəli.
Bura üçün də başqa bir janrda çəkməliyik. Kinoteatrda geçsin, insanlar patriotik bir mövzuda falan belə. Amma bunlar, biz müharibəni vertikal görürük TikTokda. Amma hansı pula çəkəcəyik biz bunu? Yəni 6 milyona dünyada müharibə, yəni maştabını belə bir film çəkən olubmu? Yəni açsınlar, baxsınlar simetalarını filmlərin. Bilsin, ən yaxşı mənə görə bu müharibə janrına keçirsə, hələ ki bu müharibəni görmüş nəsil olduğuna görə bu nəsil çəkə bilər də. Məsələn, Rusiya kinematografiyasında ən yaxşı filmlər ikinci bu Vətən müharibəsi, Böyük Vətən müharibəsiləri, ikinci o müharibəsi janrında olduğu filmlərdir. Çünki adamlar bunu bədəndə hiss edib, atası görüb, babasında görüb, qonşusunda görüb və burada bütün o dərdi göstərir. Orada təkcə Berlini almaqdan yox, ha, müharibənin faciəsini belə göstərir. O qədər film çəkdilər ki, o qədər məsələn 41-45 mövzusuna aid hər səbkidə müharibədən, yəni film çəkdilər. Dustaqlarını, hər şey dustaqlarına qədər çəkdilər. Bizdə də yəni gürcülərin deyəsən belə bir filmi var. Mandarin bir evin içərisində gedir. Yəni görsüz orada çıxmırlar ət kənara. Çünki kənara çıxmaq puldur da yəni. Ona görə bir evin içərisində amma bütün o müharibənin ağrısını göstərmək olur. Bu Netflix-dəki İngiliz oğlanlar nə hansı serial idi? Adı yadımdan çıxdı belə. Köhnə tərs geyinirlər, centlmenlər, papaq taxırlar. Peaky Blinders. Peaky Blinders-ın məsələn indi onlar üçün skandal oldu, amma belə ortaya çıxan şeyləri var idi ki, İngiliz hökuməti ciddi dəstək olur kinoya, ki orada hökumətin dəstək olmağı artıq bir problemdir. Ki bunlar İngilislərin o avaralaşan gənclərinə bir örnək geyim, davranış, danışıq, centilmen, qadına şiddət uygulamayan və s. və s. bir üslub yaradıblar. Bizdə bu üslubu harayla verə bilərsən, kino ilə verəcəksən də bu olmadığı üçün gedir olur bu üslub. Yəni bu cinayət törədənlər son zamanlar bizə danışdığımızda çakır. Məmati çakır ya da bəlli tərz musiqi oxuyanlar. Yox, əslində məsələn o tutaq ki, konspiroloji nəzəriyyələri qoysaq Qurtlar Vadisi və digərlərində kriminal mövzundakı seriallar indiki o yeni nəslin formalaşmasında çox böyük rol oynayır. Çox böyük təzyiqə olub. Yəni onlar kimi geyinirlər, onlar kimi danışırlar. Hətta televiziyaya dəvət olunmuş öz dərdini danışmaq istəyən qonaq adi adamdır. Deyir ki, sən bilmirsən, sən kiminlə dans etdiyini farkında deyilsən. Çıxırdan öyrən bunu. Ciddi yerdə deyir. Çox televiziyada deyir. Ölkənin ən reytinglik televiziyasında serialdan öyrəndiyi mənasız bir sözü deyir. Bu artıq onu göstərir ki, bu necə onun içərisinə oturub. O çox güman ki, o iki saatda bütünlüklə onun içərisinə girir. Və o obrazı yaşamağa başlayır və onun kimi qərarlar verir. Necə ki, Qurtlar Vadisində sıxalım gitsin ifadəsi. Türkiyədə o şeylərdən sonra izləyiblər də, yəni bunun dataları var ki, bu cür seriallardan sonra ölüm, şiddət, kimsə güllələməkdir. Orada baş qəhrəman bunu eləyirsə, hətta müsbət şeyi yaratmaq istəyən bir qəhrəmanın belə vətən xilas eləyirsə, mən də buna don göndərib sıxalım gitsin eləyə bilərəm. Yəni, bir də var ki, mənə gəlir ki, biz bir konsept tutmalıdır. Ölkənin bir konsepti olmalıdır. Biz nə üçün film çəkirik? Blockbusterlar çəkib milyonlar cəlb eləmək? Yox. 10 milyonluq əhalidir və bunun bəlli bir kino şeyi var. Ya da ikinci bir yolumuz var. Biz festivala film göndəririk. Hər 3-4 filmimiz festivala gedəcək. Bunu konsept kimi tutsaq ki, bunu çəkə bilən bizdə adamlar da var. Tapa da bilərik. Konseptin üzərində geçsə, təhsilin onun üzərində qursa, biz daim festivala gedirik. Bizim üçün əsas, məncə festival daha yaxşıdır. Da. Sonraki çılpaq artıq festival qapısını açıb və festival mükafatlarını həm ən yaxşı film, ən yaxşı rejissor kimi alıb. Mən elə gəlir ki, festivalda olmalıdır müəllif filmləri. Oyla bərabər böyük auditoriya üçün, kütlə üçün, məsələn, festival filmlərinə çox adamların həvəsi olmur, baxmam. Məsələn, mənim atam həmişə danışır ki, Hind filmləri gələndə, məsələn, kinoteatrlar ağza qədər, yəni əldə
Qarabaza əldə bilet axtarırdılar. Məsələn, həmin Ərəfədə mən biləyəm ki, Tarkovskinin filmləri də gəlib. Amma kinoteatr bomboş olub. Mən özüm şahid olmuşam. Kış uyqusu bura gələndə Nuri Bilge Ceylan filmi. Mən gəldim kinoteatra 28-ə. Qalxdım, cərgədə deyormuşum, görüm, heç kim yoxdur. Ayaq kassan qabağında deyormuşum. Gecikmişəm də. Yanımda da bir dənə belə bilmirəm nə filmidir. Cərgədə bu belə gedir, belə uzunamaz. Dedim ki, bəs kış uyqusu. Belə baxır mənə. Deyirəm ki, nəsə olur. Yox, məlim, bilirsiniz, o 3 saat 17 dəqiqədir. Deyirəm ki, bilirəm. Deyir ki, hələ heç kim yoxdur. Deyirəm, nədir problem? 3 saat 17 dəqiqə biz sizə zalın ışığını yandırmaq bizə sərf eləmirək. Bəlkə bura qoşula. bura qoşula. Bu filmə baxasın. Deyim, yo. Dedi, onda gözlüyün. Heç olmasa minimum 1-2 nəfər də alsın bilet. 3 nəfərə biz zalı yandıra bilərik. Mən normal başa düşürəm, çünki adam film qoyur. 3 saat filmdir. Mən oturmuşam, tək mənə film göstərir. Altı, nə bildi, bilməm, biraz gün orta idi. 6 manat, 8 manat da pul verir. Bu işıq pul eləmir də, bunları yandırdığı şey. Mən gözlədim filmin vaxtına qədər. Bir nəfər də o filmə gəlmədi. Bir nəfər də gəlmədi filmə. Və peşə çıxdım, getdim. Və gözlədim, sonra o filmi mən Google-dan, internetdən tapdım və sonra baxdım o filmi. O elə bir enerji var ya podcastdan. Yox, çox bir... maraqlı bir şeyimiz var. Biz düşünməyə pul xərcləmək istəmirik. Səman bir sözü var idi. İnsanlar niyə intellektual verilişlərə baxmırlar? Çünki intellektual verilişə baxanda orada özünü axmaq hesab eləyir. Amma show business və ailə mühəşət mövzularında kimisə ailəsinin müzakirələrində özünü ağıllı və ondan daha uğurlu hesab etdiyinə görə seçimi onun üzərində qoyur ki, mən burada özümü axmaq istəyirəm. Orada isə daha şeydir, mən ondan daha ağlamayam, ailəm ondan daha yaxşıdır. Yo, insanlarda bir-birlərinin şəxsi həyatından maraqlanmaq belə bir şey, marazm, xəstəliyə mənə gəlib. Bu düşünürəm ki, bu ailə məişət mövzusunda olan və çox pis bir mesajdır bu verilişlər. Səhəb, mən bu, axırıncı bu apatiya filmimdə toxunmuşam bu mövzuya. Mənə elə gəlir ki, bunun bəlası indi yox, bir 30-40 il sonra baş qaldı. Hələ gülürük onlara. Hə, hələ gülürük. Hələ çox qəribə bir şeydir ki, problemin içində itib batan adam oturub problemə baxır. Yəni, ya özünə, bilmirəm indi hansı beyində nə proses baş verir də, ya özünə təskinlik verir ki, deyən, mənim banka kreditim var, bunun dərdi daha ağırdır, gəl mən buna baxım. Ya bilmirəm nə baş verir. Amma dəqiq bilirəm ki, bu çox pis bir və bu səpkidə verilişlər fikir versə yalnız şərq ölkələrindədir. Türkiyədə belədir, bizdə də belədir. Bəlkə Özbəkistan, Qazaxıstan, onlarda da belədir. Rusiyada belədir. Hə, bu belə, ancaq belədir. Yəni, adam gəlib, şikayət edir, mənim qızımı qaçırdıblar, mənim arvadımı qaçırdıblar, arvadım oynan şey eləyir. Ancaq bu mövzulardır və adamlar oturublar və buna çox maraqla, çox belə həvəslə buna baxırlar. Və adama... ora gələn adamlar da ciddi-ciddi qalstukda falan da gəlib məsləhət verilər. Sən orada nə iş var? Ciddi adamsın. O bir... Nə işin var? Çox dəhşət. Yəni, təsəvvür edir ki, səni dəvət edir ki, 2 nəfər orada dalaşır, arvad da boşanmaq istəyir. Mən dəvət eləmişdilər. Doğru da. Getmədim. Yəni, arvadla dalaşır. Dəvə çağırmışlar. Bu adamların problemi var, sən orada ekspert kimi məsləhət. Sən fikir bildir. Sən fikir bildir. Axı, deyir ki... Mən o zaman, o şeydən də bir treyningdə işitdiyim çox bir maraqlı bir kəlmə vardı. Deyir ki, mən səndən fikir alanda ki, bu haqda mənə fikir bildir vəziyyətim haqqında. Sən deməlisən ki, mən sənin yaşadıqlarımı yaşamıram axı. Mən sadəcə sənə dəstək ola bilərəm,
Həm başı sığallaya bilərəm, qucaqlaya bilərəm, ağlama bu da keçir deyə bilərəm. Amma sənin yaşadıqlarını yaşamadığıma görə mən sənə deyə bilmərəm axı bunu elə. Bu sənin ağrındır. Hə. Sən bilirsən də orada nədir, nədir. Hə. Bu da ora ekspert kimi gələn adamlardan mən belə düşünürəm ki, məsələn, düşünürəm ki, adamın işi olsa niyə gəlib orada 3 saat ekspert kimi oturasan, fikir bildirəsən belə bir şeydir. Bu bekarçılıqdan əmələ gələn bir şeydir. Həm də gündəm məsələsi var, gündəmdə qalmaq məsələsi var. İncəsənət adamlarında belə bir şey var. Məsələn, mən 2 ay efirdə görsənmirəmsə, mənim yaddan çıxmaq ehtimalım var. Məni hamı tanımalıdır. Səni niyə hamı tanımalıdır? Bu qanunu kim qoyub? Səni yolda tanıyanda niyə sən bu qədər bunu xoşbəxt olursan? Xoşbəxt olursan. Da bu arada deyim ki, ən acığıma gələn bir şeydir. Yəni biraz etik deyil, amma o mənim xarakterimdən irəli gəlir. Hiss elədim ki, məni tutaq ki, tutdu ki bu mənim, məsələn, həmişə çox vaxt kepkada falanca da olam, askıda zatda belə. Mən orca özümdə olmuram. Yəni, bu mənə narahatlıq verir. Adamlar var ki, bu prosesdən böyük bir zövq alırlar. Ki, mən filan məkana girmişəm, məni tanıyırlar. Onu balansda saxlamayan da artıq bir gəlir, xəstəliyə bir çıxır, ego formalaşır. Sonra onu itirəndə də bir onun depressiyası gəlir. Çünki o balansda onu insan öz içində qoruyub saxlamalıdır. Onu saxlamayanda məni niyə tanımadılar, mənə niyə dəyər vermədilər? Niyə sənə dəyər verməlidirlər? Niyə sən bu dəyərin, bu şeyin acısan? Tanımadılar. Yəni, belə üstünə gəlmişkən filmin sonunda filmi həsr etdiyin Fuad Poladı və Vaqif İbrahimoğluya yazmışsan. Məsələn, xatırladım budur ki, Fuad Poladovu biz hər gün ekranda görmürdük. Və indi rəhmətə gedib. Amma ham onu xatırlayır. Söhbət sənətə qiymət verən adamdır. Həm tamaşalarından, həm də çəkildiyi filmlərdən. Və o obrazlar özdə çox tərəfli bir aktyor idi. Həm komediya janrında, həm daha ciddi, müsbət obrazda çox yaxşı yaradardı. Mənfi obrazda yaradardı. Yəni, çox unikal bir obraz idi və adam hər gün ekranda olmaq kimi bir şey də yox idi. Yəni, yoxdur, Allah rəhmət eləsin, amma yadda da necə ola bilər, 2 həftə olmasam yaddan çıxaram. Axı, yaxşısansa niyə yaddan çıxırsan? Yəni, sənin yadda qalan nəyindir? Yəni, tamaşamdır da, çıxdım, anşlar, alqışlar və hamı sənin premierana və ya tamaşana məhz sənə görə gəlir. Ki, filan kəs oynayacaq və ya filmə gəlir ki, mənim bir kumirim var, gələcəm onun filminə baxacaq. Amma bu bəlkə də biraz toy söhbətidir. Toy biznesidir. Çünki toyda yəqin ki, aparıcılıq var, tamadalıq var. Biz burada sosial şəbəkə faktoru var. Məsələn, belə bir tandem var da artıq yaranıb ki, sənin nə qədər izləyicin var? Yəqin ki, siz bu suallarına tez-tez rastlaşırsınız. Mənə də bir-iki dəfə bunu veriblər, bu sualı veriblər. Məsələn, bunlar elə fikirləşirlər ki, bunun Instagramda tutaq ki, 1 milyon izləyicisi varsa, həqiqətən bu 1 milyon aktiv izləyicidir. 1 milyon adam da bununla yatıb dururdu. 1 milyon adam gedib bunun like-ına baxırsan, 300 nəfər like-ı var falan. Yəni, bu artıq fikirləşirlər ki, bu böyük artıq bir dəyərdir. Yenə deyirəm də, insan özünü nəyə öyrəşdirməyindən asılıdır. Təbii, bunun biznes tərəfi varsa, mən buna özüm də incəsənət adamıyam. Yəni, mən buna pis baxmıram. Sənin izləyici sayın çox olmalıdır ki, sən oradan reklam qazana biləsən. İndi hamı durub müəllif filmi çəkəsi deyil, hamı durub art film düşüncəsində olası deyil. Bu düzgün bir şeydir. Bunun komediya janrı. Bunlar komediya bizdə deyəndə mənə görə ən çətin janr komediya janrıdır. Bunlar elə bilirlər ki... Bunlar elə bilirlər ki, tutaq ki... mən həmişə deyirəm bunu, bir-iki dəfə də demişəm bunu. Biz
uşaqlığımız yadımızdadırsa, Arif Quliyevin, Allah kəni gəndir, rəhmət eləsin. Çırkda yerə yıxılırdı, bütün çırk gülürdü. Son illər biz artıq Arif müəllimin heç bir belə deyək, şutkasına gülə bilmirdik. Rahatsız da bu fikirlə. Biz gülə bilmirdik. Və tamaşaçı bu baxımından çox yaxşı mənada biraz qəddardır. Çünki tamaşaçı deyir ki, buna güldü mü? Sonra bu şey yox şeydə bir şirəni sıxırsan, lazım olduğu qədər sonra atırsan. Ona görə aktyor özü tənzimləməlidir. Bir enerjin var, onu sən bölməlisən, bilirsən, bir yol gedirsən, bir yaşam yaşayırsan. Mənim bir janrım var, mən burdan bir tutuzdurum, bir üç ilə görüm, ev, maşın falan məsələsini həll eləyim. Hə, elə, okey, eləyirlər də, amma üç ildən sonra sənin artıq göstərməyə bir şeyin yoxdur. Və çox qəribə bir şeydir. Həm komediya janrını, həm dram janrını inandırmaq, oynamaq, mən demirəm, çox adam oynayamayır, inandırmaq. Məsələn, komediyada oynayan insan sonra dram janrında əziyyət çəkir. Məsələn, xalq artisti Valeh müəllimin bir müsahibəsini oxumuşdum ki, məni Moşudan başqa görə bilmədilər. Amma bəs düzü filmi əslində mənə görə komediya deyil. Yox, çünki müəllif ki, rəhmətli Vaqif Səmədoğlu idi. Yəni, o əslində faciə yazmışdı. Əslində faciə yazmışdı. Faciə yazmışdı. Çünki əslində doğrudan o faciədir orada belə. Sadəcə biz gülürük belə, baxırıq, hər şeyi gülmək istəyirik. Onu bir bölmək lazımdır. Hər kəs öz içərisində özünün istedad şeyini, dozasını bəlirləməlidir. Bəlirləyə bilmirsə problem onun özündədir. O istedadını hissə-hissə bölüb xərcləməlidir. Bu, bütün dünyada belədir ya. Bu, A klas olan, dünyanın ən piki olan Leonardo DiCaprio'su da belədir, Robert De Niro'su da belədir. Yəni, onların avtobiografiyasını açsaq, 200 film varsa, oradan biz say seçmə filmi 5-6 filmin adını deyə bilirik. Bu, bütün dünyada belədir. Bizdə biraz sərt yanaşma var. Tələb çoxdur. Ya budur. Yəni, mən ya bəyənirəm, ya da bəyənmirəm. Yəni, orta güzəşli vermir baxdığı bir şeyə. Bu artıq mənə güldürə bilmir. Bu mənə artıq ağlada bilmir, təsirləndirə bilmir. Sonra kim var? Çünki şans, mən məsələn, Allah qəni qəni rəhmət eləsin, böyücün. Yəni, Siyavuş Aslan idi, Yaşar Nur idi. Mən bu nəsli daha şanslı nəsil adlandırıram. Çünki onların dönəmində internet, sosial şəbəkə, bir dənə televizor var idi. Hər axt, bunları kim baxırdılarsa, gecə bunların tamaşası olur, televiziya tamaşası olursa, səhər bütün şəhər bunları tanıyırdı. İndi adam oturub evdə, pult əlində, 200-dən çox kanal, başqa-başqa pullu platformalar, adam seçim dəyişir. Sən indi nə göstərməlisən ki, buna bu dəyişikliyin içərisində bir stop eləsin, bir sənə baxsın biraz. Çox çətindir. Saat-saat artıq insanın həyatı ortada. Çox çətindir. Sürət dəyişilib. Səbir həmin ki, bir 40 il bundan qabaq ki, insanın səbri deyil artıq. Biraz insan... Video qabağa verib baxanlar var. Verə-verə baxan var. Netflix biri 1.5x gətirib, yəni olmaz. Yəni, olmaz. 1.5-nizə baxa bilərsən. Olmaz, yəni, Netflix orada, o düymə olmamalıdır orada. Yəni, sən hansı... Ona deyəndə o fikirləşir ki, yox da, yəni mənim belə müştərilərim də var da, mən onları da nəzərə alıram. WhatsApp-da məsələn, səs gəlir, sən ona 2x-dan qulaq asırsan da, baxırsan ki, bu atıb səsi, 2x getdi. 2x bu getdi və yaxsa müəllim atıb 1x-dan qulaq asan. Yəni, seçim verir sənə ki, sən özün seç. Bu pisdir mi? Mən demirəm bu pisdir. Yaxşıdır mı, əladır mı?
onu da tam ürəklə deyə bilmirəm. Mən bilmirəm, ümumiyyətlə bu texnologiyanın bu qədər sürətlə inkişafı insanlığa nəyin təsir eləyə bilər? Yəni, bu qədər insan hamı kamil, hamı ziyalı olası deyil. Yəni, dünyanın hər bir yanında fəhlə də olmalıdır, yer süpürən də olmalıdır, alim də olmalıdır, incəsənət adamı da olmalıdır, siyasətçisi də olmalıdır. Amma çoxluq əhali olaraq, çoxluq bu texnoloji məsələlər ola bilsin ki, yaxşı təsir eləməz. Sonuncu bərdəyə baxanda, filmə iki dəfə baxdım. Pərdə sonrası, estağfurullah. Mən burada tək olmuşam. Hə, mən burada tək olmuşam. Mən iki dəfə baxdım. Həqiqətən də sonra Emilə səs göndərdim, danışdım Emilə. Emil biraz həvəssiz idi, cəmaat baxmırdı, filan eləmirdi. Zalda az adam var idi və ya baxan da, oy, bu nədir, qan var və deyib çıxıb gedir. Sən bilirsən də hara gəlirsən və bu bir reallığı olan bir film idi. Yetmədə, mən Turaldan soruşdum ki, Tural, mən dözə bilərəm, mən çox pis təsir eləyir mənə kinolar. Dedi, yox, getmədi. Mən deyim ki, sən getmə, sənə çox pis təsir eləyəcək. Çünki həqiqətən filmin bir aurası var. Sən o filmə baxırsan, çıxırsan belə, o dediyində şeydir, fokus qrupadan sizə geri çəkiblər, heç kimdən aşağı. Mən ikinci, bir dəfə yoldaşımdan baxdım, yoldaşım da o şeyi qəbul, az çətinliklə qəbul edir Səma. Səma dedi ki, yox, mənə pis təsir elədi. Mən filmə tək baxacam. Zalda təxmini 10-15 nəfər adam var idi. Filmə arxada oturdum, baxdım, çıxanda, belə deyəcəm, fıs sən, bu nədir? Bu niyə belədir? Niyə bu insanlar? Axı, həqiqət əslində burnumuzun düz qarşısındadır. Yəni, canlandırdığın obraz üçün o sadəcə həyatına bir addım geri atıb baxsaydı, həyatını başqa cür edə bilərdi. Çünki həyat yoldaşını onu sevirdi. O da həyat yoldaşını sevirdi. Anası, nəmin qohumları, o həcdən gəlmiş, dua eləyən bütün ailələrdə o dayılardan var. Bu arada. Şamil müəllim o. Çox gözəl oynayır. Yəni, orada. O, hər ailədə belə bir dayı var. Məsələn, bir nağıl danışır orada. Falan eləyir, öz hekayəsini danışır. Səndə necə təsir göstərdi? Çünki Emil dedi ki, hələ orada kəsdiyim yerlər də var. Daha dedim ki, mən Azərbaycan bəlkə də kino tarixində ən amansız filmdir. Mən Azərbaycan film kinematografiyasında bu qədər amansız film bir fəryadda təsir göstərib. Hə. O çox təsirli filmdir. Hələ o vaxtın olan şeylə, texnikası ilə, hələ müharibə. İndi də baxanda onun o filmin çox bəli, bəli, bir energetikası var. Hə, çox belə aktorlara baxırsan, deyirsən ki, bu ermənidir də, yəni, yəni başqa şey yoxdur. Filmin belə bir şeyi var. Məlik Dadaşov, yəni, masterdir. Masterdir, yəni, öyrənəcəyimiz bəlkə də o filmlərini və tamaşalarını izləyəcək, öyrənəcəyimiz çox şey. Mən elə gəlir ki, bir aktorun yetişməsində, formalaşmasında Məlik Dadaşov stolüstü bir kitabdır. Hə. Həqiqətən. Necə ki, bildiyim qədərlər, həmçinin eyni şey Səməndər Rızayev haqqında deyirlər. Yəni, var, belə ikonlar var da. Yəni, fəryatdan şey eləsək, müharibə janrını çıxsa, Azərbaycan kinematografiya tarixində bu qədər amansız film çəkilməmişdir. Həm üslub, çəkiliş üslubu, həm qəhrəmanların özləri, hekayənin özü, bu reallıqdır da. Sən demə, Azərbaycanda belə şeylər var və biz niyəsə görə hər şeyin yuxarıda olduğunu deyirik, amma əslində düz qulağımızın dibində bizə başımıza torba örülər. Sənə özün obraz, sən öz obrazın, sənə, necə, sən dedi, psiyot çəkdik, bitirdik. Sən özünü necə hiss edirdin? Mən ssenarini oxudum, gəldim Emil ilə görüşdük. Emilə dedim ki, Emil, Stanislavskin bir söz var, deyir, emosional yaddaş deyilən bir şey vardı. Bir adam bir gecənin içərisində 5 dənə adam öldürür. Mən oxudum, maraqlıdır. Mən indi mənə başa saldım ki, bunu bəs necə eləyəcək? Emil dedi ki, bala, mən dəqiq bilmirəm, mənim özüm üçün də çətindir.
Sən elə ona görə təklif eləmişəm ki, biraz işim yüngülləşsin. Amma nəyi necə eləyəcəyi, mən indi bir şey deyə bilmərəm. Və bu, kinoda belə bir şey var da, yəni xüsusən də bu adam öldürmək məni çox narahat eləyən bir şeydir. Məsələn, olub ki, serial olub orada gəlsən, adam özü inanmır. Sən özün inanmırsansa, sənə baxan adam sənə heç vaxt inanmır bilməz. Bu çox sadə bir 2-2-dir. Sən özün inansan, sənə baxan adam inanacaq sənə. Mənim yadımdadır ki, bir tək Emildən onu mən xahiş elədim ki, mümkünsə günə bir ölüm sal. Günə bir ölüm sal, çünki bu planlama məsələsi var. İkinci rejissor planlama məsələsini bölür. Və biz bunu çəkirik fevral ayı. Çox soyuq hava, rayon yeri. Emil də gedib bir dəyə yer tapıb ki, orada set sat da işləmir falan, belə bir şey. Dedim ki, və indi bunu sağ olsun, yəni Emil maksimal dərəcədə şərait elə düzüb qoşmuşdu ki, yəni iki ölümü çəkmək üçün komanda özü də yorulurdu, çünki ağır idi bu rejimdə işləmək. Və indi bunu çəkdik, oynadıq, qutardıq, getdik, yatdıq, durduq, gəldik, yatmışsan ayrı. İndi sən özünü formalaşdırıb elə bir vəziyyətə gəlməlisən ki, bunu sabah birləşdirəndə montajla bilinməsin ki, bu 10 günə çəkilib, yoxsa bu hadisə bir gecənin içərisində baş verir. Çox çətin idi. Bir şey təəssüf eləyirəm ki, film biraz yubandı pandemiya məsələsinə görə. O tez çıxsaydı, onun təsir qüvvəsi daha. Pandemiya insanların beynində biraz əsəb sistemini nəsə orada bir məsələlər həll elədi. Ondan qabaq olsaydı, onun təsir qüvvəsi daha çox olacaqdı. Bir də ölüm adiləşdirdi də pandemiya həm də. Pandemiya insanları ölümü adiləşdirdi. Plus müharibə falan. İnsanlarda belə insan ölümünü... Məsələn, yadımdadır ki, biz biraz uşaq olanda kiminsə ölmək hadisə xəbərini çox evdə valideynlərimizdən nadir hallarda işitdik. Filan kəs öldü. Neçə yaşında öldü, filan yaşında öldü falan, belə bir şeylər eşidirdi. Ölüm cavanlaşdı, ölüm sürətləndi deyənə bu məsələlər insanların beynində, onlar düşünməsələr də öz işlərini görür. Amma ağır filmdir. Çox ağır filmdir. Və hətta mən... Yəni, adam gəlib kinoteatrda popcorn yiyib, buna niyə baxıb özünü yükləsin? Belə bir sual da çıxır ortalığa. Amma bu Emilin janrıdır da. Mən... bu... Nə yaxşı ki, Emil var. Biz hərdən oynan belə qırışırıq, barışırıq falan belə. Amma həmişə ona deyirəm də, yəni sən Azərbaycan kinosuna bir... Necə ki, Balabanov, Yuri Bakov Rus kinosuna bir realistik bir janr gətirdi. Emilin görünür bir narahat eləyən bir mövzular var. Onun çəkdiyi mövzular da pul gətirmir. Yəni kinoteatr, amma onu toxunduğu, onun izləyicisi var. Bu arada mövzular, yəni Bakov filmini ki dedin, belə bir film var, Durak. Bir də Mayor. Bu, Rusiya reallığını göstərən bir... Mayor. Mayor dəhşətli film. Dəhşətli filmdir. Bu film, o da kinoteatrda hər hansı bir furor falan qazanmıyıb, amma internetdə, online, digitalda daha çox baxış yaranacaqdır. Çünki Rusiyanın reallığını göstərir. Durak filmi də. Rusiyanın, yəni sən o filmə baxırsan, o ümumi yataqxananın içərisinə girirsən, sən başa düşürsən ki, elə bir ki, oradasan, o qoxu sənə vurur. O alkoqoliklərin filmin qəhrəmanlığı, döyməsi və eşitməməsi. İşi bilən adama heç kimin qulaq asmaması. O
çıxa bilmirsən də o binanın içərisindən çıxa bilmirsən. Sən başa düşürsən və sanki hiss edirsən ki, o binadakı çat sənin içində əmələ gəlir. Çat sənin içində əmələ gəlir. Əmələ gəlir. O çat böyüyür, aralanır yavaş-yavaş. Və ya Mayor filmində o ailənin yaşadığı faciə. Amma o film də kinoteatr üçün deyil, amma dijitalda ola bilər. İndi Emin öz kanalında o pərdə filmlərini YouTube kanalında yerləşdirib izləməyini. Amma da böyük ehtimalla gəlirli olmayacaq, çünki YouTube Azərbaycan məsələsi. Hə, bizə gəlir az verəcək. Amma amma yenə də Rusiyanın misalını çəkirəm ki, Rusiyada bu emalatxanalar var, hansı ki Qafqaz, Şimali Qafqaz xalqları Çərkəsk dilində film çəkirlər, gedirlər festivala, festivalları qazanırlar. Öz məişət problemlərini Çərkəz və ya Qaraçay ailəsində olan problemləri göstərmək. O da kinoteatra çıxılır. Amma onlayn biz onu izləyə bilirik. Onun da bir izləyici kütləsi var. Amma sən bu janrı, hansı ki artıq bu ikinci filmi bitirmisən və daha doğrusu tam bitirməyə üzrəsən, burada da bir dərd var. Oy, orada mövzular var. Özü bir problem deyillər. Yani. İndi sən bu dərdi davam etdirəcəksən, yoxsa arada janrı dəyişməyi də planlayırsan? Necə olacaq bu? Yəni, çünki özün reallığı bilirsən də bizdə necədir? Kino bazarı bizdə nədir? Hal qəzi indi belədir. İki çılpaq bu ictimai televiziya məhsuludur və bu ikinci film Apatiya filmi. Burada məni bir neçə mövzular narahat eləyirdi. Mən onları maksimal dərəcədə bir evin içərisində yığıb birləşdirmək istədim. Ən əsas məni narahat eləyən məsələ bir ailədə uşağın, ki uşaq dediyimiz adam sonraki bu cəmiyyətdə yaşayan insandır. Sevgisiz böyüməkdir. Erkən yaşında qız uşağının ələ verilməsidir. Qadın-kişi arasında normal seks intim məsələsinin olmamasıdır. Çünki orada bir ağır səhnələr var, mən onları çəkdim. Çünki mənim çəkdiyim janr onu tələb edirdi, mən bunu çəkməli idim də. Və oradakı böyüklər mənə maraqlı deyil, o böyüklərin içərisində əzilən bir uşağın, qəhrəman uşaq idi məndə filmdə. Bu bilmirəm, pul gətirəcəyi, borcun xərcinisində emindir, borcumu xərcimi ödəyə biləcəm, nə olacaq bilmirəm. Amma cəhdlərimi eləyirəm və yenə təkrar eləmək istəyirəm ki, çox istəyərdim ki, cənab nazirlə görüşüm və bu filmə ona göstərim. Çünki bayaqla dedim ki, adam işin əvvəlində dəstək olub mənə. Bir belə mövzum var yenə müəllif filmi. Bu mənim başıma əskərliyi də gəlib. Bir rastlaşdığım bir situasiyadır. 2008-2009-cu illərdə hərbidə olanda Samovokaya çıxmışdır gecə. Ad boydan sonra. Orada bir qarşılaşdığım bir mənzərə var idi. Onu çəkmək istəyirəm. O da çox ağır, dəhşətli bir şeydir. Onu mən düşünürəm ki, noyabr falan ayları bəlkə çəkim. Amma özümə deadline qoymuşam. İyul ayı üçün motor vermək istəyirəm. Sırf kinoteatr üçün heç bir qara mesaj falan belə bir şey yox. Happy end. Otursunlar popcorn yesinlər və sevgi. Romantik komedi yoxsa? Romantik komediyadır. Hı. Amma mənə görə kimsə orada üz gözü gülməli yox. O adamın düşdüyü vəziyyət gülməlidir. Budur komediya janrı. və və düşünürəm ki bax indi o filmi çəkmək üçün özüm həm ideya müəllifiyəm və ssenarini yazdırmışam
Çox sağ olsun Rüstəm Babazadə yazıb mənim üçün. Çox da gözəl yazıb. Özüm də oynamalıyam orada. Bunu əsas mənim qəhrəmanım xanımdır, qadındır. Çünki özüm istədim ki, adətən bizdə bu Sovetlər dönemindən klassikadan belə gəlir ki, qəhrəman kişi olmalıdır. Qəhrəman kişi olmalıdır. Mən düşündüm ki, qəhrəman qoy, qadın olsun. Görək, deadline qoymuşam qabağıma, qarşıma ki, motor vermək istəyirəm. Yəqin ki, Allah özü bir yol açar. Ona görə bəzi bu bayaq dediyimiz sponsor falan məsələləri ilə görüşürəm, danışıram. Bəzilərinin marağındadır. Əslində biznesin marağında olmalı deyiləri. Kino öz məhsulunu təqdim etmək üçün ən ideal variant deyil. Ən ideal variant. Yəni, o həmişə var da. Yəni, həmişə qalacaq orada. Hə. Heç ki, bəşi bunun sponsorluğu bitdi, kəsin montajını çıxardan dördü. Hə, də, ya bu səhnənin içərisində, yəni, filmin qəhrəmanı bu məhsulla maşın ola bilər və yaxud nəsə ola bilər. O ilə irəliyim, mən onun səhnəni necə çıxarda bilərəm ki, sonra maşındır, maşın gəbələyir, qaçır bu. Belə bir şey eləmək olmur da, yəni montajda belə bir şey yox. Yəni, Hollywood effekti bir tərəfdən yaxşıdır. Bu biznes baxımından. Bir tərəfdə də mənə görə o deyir Hollywood zlo sözü var üstündə. Mənə görə həm də ziyan vericidir. Çünki o qədər rəng və işıq, parlaqlıq falan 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 hamı deyir ki, bu şeydir də, o belə olsa daha baralı olar. Məsələn o Brad Pitt'in sonuncu filmi Babylon filmi bu Hollywood həyatını göstərən filmdir. O elə olmalıdır. Və ya nə bilim, şeyin DiCaprio'nun çəkildiyi Gatsby-də belə də o şeyi göstərir də. Amma yekunda tamaşaçı elə bilir ki, bütün filmlər belə olmalıdır. Yəni, o həm də onu çaşdırır. Bizdə, məsələn, mənim istədiyim odur ki, mən tutaq ki, iki filmdə mən xüsusən Abşeronun yəni Bakı və Bakı ətrafı heç də yaxşı olmayan, yəni heç də yaxşı olmayan yəni olan yerlər budur da, yəni oralarda çəkmişəm. Amma məsələn, bu filmdə mən istəyirəm ki, tam necə fikrimi çatdırım. Məsələn, biz həyatda çox yaxşı dincəlirik, kayfavadlıq eləyirik. Amma onu kinoya gətirəndə belə baxırıq ki, bu nə dincəlməkdir, bu nə istirahətdir, belə bir şey olubdur. Həyatda daha rahat dincəlir yəni. Yəni, tutaq ki, klub səhnəsi çəkirik, bir dənə o işıq tapıblar belə, onun altında iki dənə qız, iki dənə oğlan oynayır. Bunun başqa yolu var ki, böyük bir qızlar, oğlanlar böyük bir məkanda çox normal dincəlirlər, istirahət eləyirlər. Niyə sən göstərirsən ki, bir dənə belə axmaq bir dənə balası, globusun belə işıqlar üçün iki nəfərdir, belə-belə başı ilə belə-belə bir şeylər edir. Təbii ki, o səhnəni çəkmək üçün pul lazımdır. Amma nə isə də bir cəhd eləmək olar da, okey, tutaq ki, məsələn, o səhnəni çəkmək üçün 10 manat pul lazımdır. 3 manatla cəhd elə də. Yəni, Emin dediyi düzdür də, yetimçiliklə kino çəkirsən. Hə, yetimçiliklə, o bu belə deyə, bu mənə elə gəlir ki, bu yaxın, yəni, bilmirəm nə qədər davam eləyəcək. Məsələn, bu günləri günorta Eminlə telefonla danışırdıq, elə bəzi məsələləri aydınlaşdırırdı. Yəni, bu şikayət deyil, bu ağlamaq deyil, bu reallıqdır, bu yetimçiliklə film çəkməkdir. Yəni, o rahatlıq, onsuz da bu film çəkmək proses insanın bir enerjisini aparır. Və plus sən fikirləşirsən ki, o məsələ necə olacaq, bu məsələ necə olacaq, bunu necə eləyəcəm, bunu nətər eləyəcəm. Yaradıcılıq qalıb kənarda texniki məsələləri eləyirsən. Sən texniki məsələləri, sən bilirsən ki, bu işi yaxşı görən adam budur. Məsələn, mənə bu ikinci filmimdə, Apatiyada, yəni yetəri qədər dəstək olan adamlar var da ki, o adamlar pulsuz, parasız
və yaxud da ki, çox cüzi bir miqdarda olan bir pula razılıq verib gəlib işləyiblər. Yəni, mən bilirəm ki, o adamlar pullarını desələr, qanararlarını desələr, yəni, hansı məbləğ deyə bilərlər. Bəs niyə dözürsən? Atır buradan özünü aşağı. Mənə elə gəlir ki, 100 il bundan qabaq bu torpaqlarda Həsən bəy Zərdabı gedəndə başını daş atırdılar. Axundov öləndə saxlayırdılar yerdə ki, bunu bastırmaya. Mirzə Ələkbər Sabir canı ağrıya-ağrıya yazırdı. Mirzə Cəlil yazdıqlarını yandırırdı evdə soyuqdan ölməz. Bura bir səhradır və hər kəs bacardığı qədər bura bir toxum atmalıdır. Toxum 50 ilə cücərəcək, 100 ilə cücərəcək, bilmirik. Amma eqaisti eləmək olmaz, çünki bizdən sonra bizim övladlarımız yaşayacaq burada. Dözməyimin səbəbi budur. Bizdən sonraki insanları düşünmək lazımdır. Yaxşı yaşamağın yolu var elə bu peşənin içərisində. Biraz özü çobut deyəcəm. Biraz özü bıraq. Sən çox yaxşı, yəni yaxşı bilmirəm bunlar nəyə deyirlər. Yəni mən kartoşka qızartması yiyib rahat ola bilirəm. Yəni can ətindən langet yiyim ki, onda xoşbəxtəm, onu beynimdə özüm üçün rahatlamışam. Bir missiyam var, o missiyamı yerinə yetirirəm. Amma paralel Tanrıya, kainata mesajı ötürürəm ki, buradan çıxmaq lazımdır. Burayla problem yoxdur, yəni burayla məhdudlaşmaq da biraz, dünya böyüdür. Buradan çıxmaq lazımdır. Buradan çıxanda sən buraya üçün daha dəyərli olursan, bu da var. Başlayırlar sənə müsahibə almağa, sənə şey eləməyə. Daha sən dəyərli olursan. Mənə ən çox pis təsir eləyən nə idi? İndi artıq onu da belə deyək, rejim almıram. Sənə əl çatanda sən çox adiləşirsən bunlar üçün. Bunlar gəlib sənin qapında dayanmalıdırlar. Bunlar sənə zəng eləmək üçün çerez başqa adam tapmaq. Onda nədənsə sən bunlar üçün dəyərli olursan. Amma mən belə düşünmürdüm. Mən düşünürdüm ki, məsələn, kimsə görüşə çağırırsa, etik xatirinə sən getməlisən. Sonra başa düşdüm ki, yox, sən gedəndə, təbii bu hamıya aid deyil, amma böyük əksəriyyətlə aid. Sən həmən gedəndə bunlar fikirləşir ki, bu buradadır da elə nə zaman desək bu adamla görüşə bilərik falan. Bunlar da belə bir çox təəssüf ki, bilməm, belə beyinlərində formalaşdırıb olsun. Çox sevdiyim bir film var. Emir Kusturica'nın Underground filmi. O da komediya deyil, daha faciədir. Bir Balkan xalqlarının belə deyək, ortaq faciəsini lentə köçürür. Amma indi deyəsən musiqi də məşhurdur, deyəsən film çəkmir. Hə, uzun zamanda. Uzun zamanda film çəkmir. Baxsın, qırmızı görür. Bu tipdə bəlkə də o şeydir, o rusun deyək ki, niblaqadarnı. Peşə? Dəqiq. Yəni sən bu peşəni niblaqadarnı hesab edir bilirsən. Bu peşə elitanın peşəsidir. Mən həmişə Lumière qardaşları bunu Fransada, bunlar pullu adamlar olurlar. Bizdə kasıb-küsub adamlar məşğul olur. Bu pullu adamların peşəsidir. Bütün dünyada bununla oliqarx adamlar məşğul olur. Pullu adamlar məşğul olur. Puluna pul qatmaq üçün. Puluna pul qatmaq üçün. Pul qoyur ki, pul götürsün. Bizdə elə bilin ki, belə bir qəribə bir şey yaram ki, biz... Bizdə kinayla kasıb-küsubdur.
kasıb küsubla da, yəni mən bunu bilirsən, mən təklif eləyərdim ki, məsələn, İncəsənət Universitetinin ili olsun 20.000. 25.000. İncəsənət Universiteti hələ biz oxuyama. Əskərliyə il yarım yox, bir il getmək üçün gələn adamlar var idi. Diplomlu gedək 6 ay əskərliyidə az falan şeyliyə. Yəni adam gəlirdilər ki, yəni bunun qabiliyyət imtihanını götürən adam, sən bilirsən axı bundan heç bir şey olmayacaq. Yəni niyə sən bu uşağı şey eləyirsən? Və yaxud da ki, nə qədər məsəl üçün bəlkə də olub, dəqiq olub, istedadlı adam gəlib falan. Hətta o dövrlər biraz bu pul zad məsələ, rüşvət zad məsələsi var idi. İndi bilmirəm, amma mən oxuduğum dövrü deyirəm falan. Yəni istedadlı adamlar kəsilirdi. İstedadsız adamlar gəlib qəbul olunurdu. Onlar heç ümumiyyətlə bilinmirdi. Biz patokda 80 nəfər aktyorluq qutarmışıq. Hani o 80 nəfər? Özümə sual verirəm. Haradadılar? Bir-ikisi teatrda falan belə işləyir. Söv, qalan heç kim yox. Televiziyaya gedən oldu, jurnalistikaya gedən oldu, müğənniliyə gedən oldu. Hər yerə getdilər. Hər yerə getdilər. Peşəyə gəlmədi. Çünki adamlar bilirdilər ki, hə, burada bu, yəni, teatrda gedəcəksən, teatrda çox az maaşlı. Kinodur, otur gözlə ki, sən nə vaxtsa çəkəcəklər. Orada da qanarar düzəməli deyil. Bu iş deyillər. Yəni, bu ilə sən həyatı qura bilməzsən. Yaşamın bir reallıqları var. Amma bazar da bazar deyildi. Yəni, bu bazarın həcmi də o deyil. O deyil. Yəni, bu onu göstərir ki, artıq burada müəyyən bir işi görəndən sonra sənin növbəti mərhələn sərhəddən kənara çıxmaqdır. Mütləq. Ən azından. Çox çətindir. Yəni, o barədə mən açığı düşünürəm də. Çox çətindir. Çünki mən açığı burada heç bir perspektivə görmürəm. Bunu da deyim, məsələn, bir tək dövləsi qapı var, bu Balakişi müəllimin İctimai televiziyanın qapısıdır. Qapısıdır. Hamı da gəl o qapıya. Mən hiss eləyirəm ki, artıq Balaş mənim də yorulub. Bu bir televiziyanın işi deyil. Bu bir televiziyanın işi deyil. Televiziyalar hətta burada sifarişçi ola bilər. Sifarişçi, hə, məsələn, ən azından bir 4 televiziya bir-biri ilə rəqabətə girsə, orada pulda, məbləğdə artar ili-illə. İnkişaf da rəqabət olmalıdır ki, orada bir inkişaf olsun. Yəni, bir qapı var, hamı gəlir Balaş müəllimin üstünə. Bir, ortada bir məbləğ var. O məbləği mənə versin, sənə versin, sənə versin. Üstəgə televiziyanın öz layihələri var. Öz layihələri var. Verirsən, olursan yaxşı adam, biz də belə də verirsən, pis adam, qarşı tərəf incir. Ona görə çox çətindir. Yəni, mən düşünürəm ki, bu arka məsələsidir, nə məsələdir, o nə vaxt açılacaq falan. Çox ciddi bu barədə düşünməlidirlər yəni. Sifarişçi olmalıdır. Sifarişçi deməli ki, mənim televiziyanda filmlər gedir. Mən farsaj verirəm Azərbaycan dilində. Amma mən istəyirəm ki, bir il ərzində bir 10 Azərbaycan filmi, demirəm bu il, amma 2 ildən sonra, 3 ildən sonra mən çox olsa il ərzində 10 ilə Azərbaycan filmi verə bilim. Təzə Azərbaycan filmi verə bilim. YouTube-dan 720p ilə yükləməyim də, sən mənə film ver. Mənim də sənin sifarişim budur. Bu, mənim konseptimə uyğun olaraq, bu mövzulara toxun. Və sən deyirsən ki, qardaş, sənin dediyin 10 mövzudan 3-ü mənim uyğundur. Dünya belə işləyir, biz də belə işləyir. Bizi deyinir, gəlir, sifariş verir, filmini gözə sorur ki, oydu, bizi necə çəkir bunu? Bizi çəkmir, bizi sifariş edir. Ya da hazır məhsulu alıb. Ya da hazır məhsulu alıb. Bizdə televiziyanın ancaq o şey var ki, bir ərəb gəlsə desin ki, bir də Azərbaycanlı qadın mənə infarkt edib. Yəni, infarkt olmayan bir ərəb var idi, onu infarkt elədi. Yəni, niyə bu olmalıdır da? Axı, ona da pul xərclənir. Dekorasiyasına pul xərclənir, işıqına pul xərclənir, maaş verilir. Və orada sponsorlar sıraya düzülürlər ki, o verilişə baxacaqlar. O veriliş başa düşdüm, hər gün canlı efirdədir. Amma kinona da hər gün baxma olur da. Yəni, bu film milyonlarla insanı izləyə biləcək. Bu zövq məsələsidir. Zövq məsələsi. Mən zövqümüz yoxdur. Sistemim yoxdur. Yoxdur. Yəni, şəhərə baxanda, binalara baxanda... Yoxdur. Biz şeyi... Yəni,
Balaş müəllim niyə bu məsələdə maraqlıdır? Mən həqiqətən Balaş müəllimi çox istəyirəm. Yəni ictimai televiziyanın rəhbəri olduğuna görə yox. Yəni yəqin ki bir müddətdən sonra başqa bir çıxacaq oradan da yəni. Adamın zövqü var. Adam gəldi və dəyişiklik baş verdi orada. Yəni bunu sırf mən bunu serial falan məsələsində görür demirəm. Televiziyanın siması dəyişdi. Siması dəyişdi, rəngi ruhu dəyişdi də yəni. Ondan qabaq kim idi? Cəmil müəllim idi. Cəmil müəllim kino adamı idi. Nə gündə idi ora? Deyəndə indi kimisə belə xətirinə dəyir falan. Bu kiməsə qarşı belə hörmətsizlik deyil. Amma menecerin menecer işi var. Hə də, yəni Cəmil müəllim televiziyanın rəhbəri olmalı adam deyildi. Qoymuşdular ora. Cəmil müəllim də Cəmil müəllimi mən çox istəyirəm. Çox kübar, çox mədəni insandır. Çox mədəni. Amma televiziya adamı deyil. Yəni televiziyanı idarə edə biləcək adam deyil. Hər kəs öz yerində olmalı. Hər kəsin öz yeri var da, yəni. İndi bir treyler baxdım. Dövlət televiziyasında Atabəylər serialı ilə bağlı. Atabəylər dövlətinə bağlı, Atabəy Şəmsəddin Eldənizlə bağlı serial çəkilir. İndi hələ ki treyler gedir və... Məncə çəkilmir o. O bir 4 aydır, 5 aydır o belə bir... O treyler gedir, hə ki serial çıxacaq. Mən orada bir türk üslubu gördüm. Bu şey, Kuruluş Osman, Diriliş Ertuğrul, yəqin ki TRT-nə bağlıdır. Amma hər şey gözəl anlayıram. Yəni... tarixi filmlərin çəkilməsində türk kinematoqrafiyası okay, sözünü deyiblər və çox yaxşı çəkirlər. Amma Cəlal Şəngörün qəşəng bir sözü var. Deyir, gələcəyindən ümidini kəsənlər tarixlərini qabardırlar. Hə. Şəmsəddin Atabəylər dövləti çox qəşəng. Azərbaycan tarixində onda biz çəkməyək. yəni, belə deyək də quldan Atabəy dövlətinin başçısı olacaq bir hekayəsi var. O qul olur, saraya girir və dövlət qura bilir. Səlcuqların zəif dövründə dövlət qura bilən adam olur. Ondan sonra da Atabəylər dövləti çökür. Ziya Bünyadovun Atabəylər dövləti adlı bir kitabı var. İndi sual yaranır. Onu işi görənlər Ziya Bünyadovun Atabəylər kitabını oxuyublar. Çünki bütün hər şey tarix mənbələri ilə oradadır. Filmin tarix danışmanı dediyimiz tarix məsləhətçisi kimdir? Okey, biz Türkiyədən masofka da gətirə bilərik, at da gətirə bilərik. Orada döyüş səhnələrində iştirak edə bilən professional kaskadyor da gətirə bilərik. Bizdə kaskadyor çox azdır. Amma Şəmsəddin Eldəniz, Atabəy Şəmsəddin Eldəniz bu xalqa çox söz deyə bilər. Yoxsa axı yaxın keçmişin qəhrəmanları var. 100 ildə, yəni Mirzə Cəlilin o şeyi yandırması, əl yasını yandırması daha çox şey deyə bilər bizə. Axı, Sabirin hekayəsi bizə daha çox şey deyə bilər. Və təsəvvür ki, Azərbaycanda Nəriman Nəriman haqqında bir dənə film var, Ulduzlar Sönmür. Sovet dövründə çəkilmiş, Rus dilində çəkilmiş, Azərbaycan dilində tərcümə edilmiş bir film var. Həzə Aslanov haqqında bir film var. Həzə Aslanov haqqında məncə çoxlu film olmalıdır, çünki iki dəfə Sovet İttifaqı qəhrəmanı olub, ikinci dəfə qəhrəmanı adını çox sonra veriblər. Nə qədər yazılıb-yazılıb ki, buna yazılmış da verir. Mane olan adamlar var. Yəni, adamın background hekayəsi var da. Daha sonra Axundov haqqında film yoxdur. Bir dənə Üzeyir Ömrü filmimiz var. Üzeyir Hacıbəyev haqqında. Amma adam həm bəstəkardır, həm yazıcıdır, həm dramaturqdur. Mirzə Fətəli Axundov haqqında Süpün Səfiri var. Ramiz müəllimin. Yox, Rasim müəllim oynayır. Hə, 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 hə. Yataqda belə uzanıb gözün qabağına gəlir ona yazdığı əsər. Yazdığı əsər, hə, hə, hə. Yəni, hal-hazırda biz onu yeni bir nəfəsi vermək üçün Şəmsəddin Eldənizə getmək lazımdır. Çünki... Min il çoxdur. Hə, 100 il çoxdur. Çünki çox yaxın 100 il dövründə bu xalqa xitab eləyən, onu ayırtmağa çalışan adamlar olub. Və silsilə gedir bu adamlar. Məsələn, Şah İsmail var. Şah İsmail 1000 il deyil, məsələn, bir 500 il falan. Amma daha güclü personadır da. Hə, Şah İsmailin bir missiyası olub özdə bir dövlət qurma. Burada bilirsiniz, nədir məsələ? Bunu çəkən adam, trailer deyirsiniz falan.
Kim olacak? Türkler. Türkler kimin puluna çekecek? Bizim pulumuza. Bizim pulumuza. Türkler hansı məbləğ işleyecek? Hardan tapacak siz o pulu? Para bizde çok abi. Ben de biliyorum bizde çok abi. Ama o, yani bizde o tutaq ki əqrəb mövsümü, əqrəb mövsümü serial sektorunda belə səs salacaq bir iş oldu da hamı baxdı. Büdcə nə qədər idi? 250 min. İkinci sezon çəkilir. Büdcə nədir? Çəkilir. Çəkilməli. Nə çəkməli? Büdcə nə qədərdir? Gene 250 min. Niyə mən bilmirəm? Yəni bunu burada dedim, üstündən keçirik. İndi məsələ gəlir. Türklər gəlib burada Atabəy Şəmsəddin Eldəniz haqqında çəkəcəklər. Okey çəkəcək. Türk gələndə öz komandasını yığır gəlir. Deyir qardaş, mən sənin operatorunu tanımıram. Operatorum gələcək, rejissorum gələcək, assistentim gələcək, nə bilim qrimyorum gələcək. Gəlmişdilər və onlar burada müharibə ilə bağlı filmin hazırlanma prosesi var idi. Mən gəldim, mən aktyor kimi çağırmışlar kas prosesinə. Gəldim, sonra rejissor dəyişdi, başqa rejissor gəldi falan. Mən açığı hissiyatımla bildim ki, bu nəsə o deyil. Nə mənə o deyil. Mən demirəm, onlar burada pis bir şey çəkə bilərdilər. Onların şərtləri var. O şərtlər də yuxarı standartdır. Onlar da yuxarı standartdan. O deyir ki, qardaş, mən gəlirəm burada, siz Azərbaycanda belə işləyirsiniz. 5 nəfərin işini yüklüyürsünüz bir nəfərə, 5 nəfərin verəcəyi maaşı bir nəfərə maaş verirsən. Deyirsən ki, sənə biraz da hörmət eləyəcəm, sən bunu da gör, bunu da elə. Qardaşım sən. Qardaşım sən, yüklüyürsən bunu. Amma Türk elə deyir, Türk deyir ki, bunu qırış, bunu bu işi görən adam var, buna bu qədər pul veriləcək, buna bu qədər pul veriləcək, buna bu qədər. Yəni pul da xərcləndi. Və adamlar sonra işi atdılar, nəsə qani eləmədi onları, üzlərini çöndərdilər, çıxdılar, getdilər. O qədər hazırlıq, o qədər pul falan xərcləndi, falan şey elədi. Yəni heç kim nə bu barədə məlumat verildi ictimaiyyətə, nə bunun dayanması barəsində bir məlumat verildi. Yəni proses necə gedir? Proses necə gedir? Heç bir belə media ilə ümumiyyətlə işləmək şeyini formalaşdıra, mədəniyyətini formalaşdıra bilmirlər. Nə qədər seri olacaq? Neçə mövsüm olacaq? Neçə mövsüm olacaq? Kim çəkəcək bunu? Kim oynayacaq? Lab okey, gətir, Türkiyədən aktyor da gətirə bilərsən. Savimisini bir yerdə işləyə də bilərlər. Bu da normal dünyanın hər bir yanında var. Biz məsələn əlinin onu da çəkdi ya. O ingilislər çəkdi. İngilislər çəkdi. Çünki aktyor, Saşa dediniz, mənim yadıma gəlmişsə əlinin orada kim məsələn, oynuyordu? Əlini oynayan aktyor, ümumiyyətlə onun aktyor ansamblu çox belə qarışıq idi. İran var idi, Amerika var idi, Türkiyə Gürcü var idi, Gürcü var idi. Dünyanın hər yanı. Məbləğin ki xeyli sayı var idi deyənə. Ona görə ürəkləri kim istəyirdi dəvət edirdilər. Yəni onlar sırf yəni İngiltərədən falan gəlmişdi komanda işi görməyə. Onlar elə öz standartlarına uyğun da iş görürdülər. Yəni kino yuxarı standartdır da. Hə, o aşağı standart ola bilməz. Biz danışırıq, amma əslində bu doğrudan da yuxarı standartdır. Amma məyə ki, yəni Şəmsəddin Eldəniz tərəfə qarmaq atmaq lazım deyil. Yəni başlayırıqsa, fundamental bir şeylə başlayırıqsa, biz Şah İsmail Xətaydan başlayırıq. Çünki adamın hekayəsi belə. Amma Türklərlə yəni. Məncə Alparslan serialı ki başladı, səhv eləmirəm. Hə, hə, hə. Alparslan Səlcuq. Hə, Alparslan Səlcuqun bir-iki bölümünə baxdım. Yəni pisə çəkməmişdilər, yaxşı idi. Yəni bilinirdi ki, burada böyük bir pul xərclənib falan. Bəlkə o təsirlənmə, mən açıq heç bilmirəm istəyi, zakazı belə deyək də, verən tərəf kimdir? Atabəy niyə? Niyə Atabəy? Bunun bir açıqlamasını falan. Yəni lap belə gedirsə, gedək Alban dövrünə, Cavanşirdən başlayaq da. Yəni daha getmişik də qədimədə. Yəni başlayıq sonra. Biraz da dibə gedir. Biraz da gedir. Biraz da dibə gedir. Albaniyadan başlayaq. Çünki bizim dövlətçilik tariximiz Alban tarixindən başlayaq. Amma mən çox istəyərdim ki, məsələn, Şah İsmail haqqında çəkilsin. Şah İsmailın, mən Kamal Abdullah
Şah və şair belə bir əsər var idi. Onu Mikail, mən az dramada aktör kimi işləyəndə orada şahın bənzərini mən oynuyordum. Bu arada Florensiyalı rəssamın çəkdən, profilini çəkəndə oxşuyursan. Hə, hə, bunu şey, Orman demişdi ki, Hikmətin burnu profildən oxşuyursan. Oh, Bilmem, orada müəyyən bir məsələlər var ki, onu tarixdə olduğu kimi göstərmək lazımdır. Bu fakt. Məsələn, Şah İsmailin özünün şəxsi 3 məktubu var Sultan Səlimə. Səhv eləmirəmsə, ikisi fars dilindədir, biri türk dilindədir. Onlar Türkiyədə saxlanılır. Yəni, onun olduğu kimi çəkməlisən. Burada da ola bilər ki, müəyyən bir məsələlər, siyasi məsələlər. İdeoloji məsələlər. Hə, ola bilər belə. Yazıcısı möhtəşəm 100 yılda belə bir səhnə olmuşdu. Türkiyə tərəfi Bakı ilə şey eləmişdi. Sultan Süleyman dilindən belə bir söz çıxmışdı. Təhmasibə yazılan məktubdan söhbət gedir. O, ümumiyyətlə, bu sultanların yazışma dili alçaldıcı tonda olur. Çox belə. Belə, hələ onlar belə redaktor eləmişlər o məktubu. Yəni, alçaldıcı tonda olur. Yəni, rəqabətin bir şeydir. Hətta Sultan Səlimlə Şah İsmailin məktublaşmasına yəni. Çünki Sultan, Şah İsmail Sultan Səlimin atası Bəyazidlə də məktublaşır. Və acı, adı, şanı, uca, babam deyə müraciət edirdi. Yəni, ehtiram olaraq. Sultan Səlimlə isə daha şeydir. Çünki Sultan Səlimlə dərviş və şey kimi. Yəni, ikinci sort kimi baxırdılar da. Bu, reallıq bundan ibarətdir. Amma adamın özünün bir sübutu vardı. Hekayəsi maraqlıdır. Şah Abbasın hekayəsi maraqlıdır. Nadir Şahına. Yəni, hekayə var. Var. Çoxdur. Hekayə var. Yetəri qədər var. Hə. Üstəgə, indi Azərbaycanda tarixi filmlərə gedəndə belə ən böyük, fundamental bizim tarixi filmimiz Babək filmidir. Eldar Quliyevin Babək filmidir. Həqiqətən də güclü filmdir. Yəni, mən o dövrün pulu ilə dəyiq deyə bilmərəm, amma dövrünə görə də bir xeyli pul xərcləni var. Xeyli pul xərcləni. Nəsimi filmidir. Hə. Film çox güclü. Elbə ki, biraz da zaman getdikcə biz demişik, yaşayınəyimizə lazım. Məsələn, o filmdən bir kadrlara yavaş-yavaş bölüşürlər. Yazır. Film, Sarı Gəlin filmi. Erməni əsgərinin, Azərbaycan əsgərinin bir yerdə qaçması ilə bağlı. Yavər Rızayın filmi. Hə, Fuad Poladov başı orada oynayın. Yox. Fuad Poladov. Orada Yavərin Sarı Gəlin filmini deyirsinizsə, orada, şey, orada Cahangir Novruzov, Hacı İsmailov. Hacı İsmailov, hə, o film. Mən o filmin oxuyurdum, birinci kursda ya ikinci kursda oxuyurdum. Premierası idi Nizami Kənan Teatrində. Filmin premierasında olmuşdu. Baxdım filmə, dedim ki, uydu. Nə qəşəng. Yəni bizdə də bu cür alternativ müharibəyə alternativ baxışdır. Orada bir zorlama səhnəsi var. Gec zorra, zorlamır. O müharibədə belə bir şeyin ola biləcəyini və bundan imtina edə biləcək obrazı göstərirdi. Tam normaldır. Bu da ola bilər, bu da ola bilər. Amma film sadəcə premieradan sonra qatlandı, qoyuldu. Heç göstərilməyib bu film. Heç bir göstərilməyib. İndi haradasa xırda-xırda TikTokda falan da o şeylərdən paylaşılır. Əsadəcə son səhnəsi, hansı ki ikisi bir yerdə sarı gəlir. Orada belə bir səhnə var. Erməni komandirlə Azərbaycan komandir qarşılaşırlar ki, bəs iki dənə qaçanımız var, bir yerdə axtaraq. İndi o cür baxışın yenə də şansı yoxdur, hə? Müharibəyə alternativ baxış. Axı, bəli, bu müharibədir. Amma bu müharibədə baxın, zərər çəkən iki dənə ayrı-ayrı ailələr var da. Vagif Mustafayevin Həyat deyəsən gözəl bir filmi. Ben baxmışsam ona ya yox. Onun linki bir ara ortalıqda gəzirdi belə. O filmin Bakıda premierası ayın 26-sı, bu həftənin 5-ci günü baş tutacaq yaratdı. Balaca bir şeydir. Məsələn, o filmin çəkilişinin ərəfəsində mənim yadımdadır ki, gəldilər intervyu almağa. Mən orada belə bir söz dedim ki, bu filmi 100 il sonraki nəsil başa düşəcək. Əvvəla, bu filmi kim çəkib? Vagif Mustafayev. Vagif
masterdi. Onu işlədiyimə görə demirəm. Vampir adamın qanını içir. masterdi və bu adamın çəkdiyi filmlərə baxan kimi bilirsən ki, bu Vaqif Mustafayevin filmidir. Vaqif Mustafayev heç vaxt patriotik, yəni qalxdım dağın döşünə, bayrağı sancdım, bu Vaqifin filmi deyil. O Vaqif onu çəksə də, oradan həm bir dənə nəsə belə yerdən qarışqa çıxacaq, danışacaq adamla falan. Məzələn deyil. Amma Həyat deyəsən gözəldir filmində çox qəribə bir mesajı var. Mən senarini son anda mənə filmə çağırdı. Çünki mən artıq elə bilirdim ki, film başlayıb çəkilişi və zəng gəldi ki, Vaqif mənim sizlə görüşmək istəyirəm. Mən gəldim, belə baxdı mənə ki, senari, sənsən. Dedim, bu nə aktor seçməkdir falan belə. Dedi, yox, sən mənə çox ağıllı baxırsan. Mən də bu Space-də işləyib, bu Space-dən bunun Vaqif müəllimin xatirələri falanları belə gəzir. Deyirəm, amma mən bu adamla necə dil tapacam, necə yol tapacam falan. Getdim senarini oxudum. Senarini oxudum. Fikirləşdim ki, ilah, bu adam... Necə düşünə buraya? Belə adamlara bizdə dəli deyirlər. Dəli deyirlər, hə? Amma tapıntıdır Azərbaycan üçün. Yəni... Dəli də. Ya adamın bir mesajı var filmdə. Yəni... Siz nə inirsiz eləyin? Siz elə bir coğrafiyada yaşayırsınız ki, siz yenə bir-birinizə qız verib qız alacaqsınız. Bu qədər. O filmlərin birində erməni... Master bu, bu. Erməni şey, meydinin Azərbaycanya gəlməsi ilə bağlı. Bəli. O cür... Əslindən sənətkar elə olmalıdır da. Yəni, qrup hafısının arxasıca qaçmaq mənə görə də şey yoxdur. Bu, Amerikanın çəkdiyi patriot filmləri onlarda elə bir təəssürat yaradırlar ki, 2-ci Dünya müharibəsində Amerikanlar oldu. Hə. O bir siyasi bir şeydir. Hə, ideoloji bir şeydir. Yəni, olub... İstifadə eləmək falan. Məsələn, mən Andrej Vyaginsin filmlərini çox sevirəm də. O bütün filmlərində, Rusiya insanının, xüsusən ailələrində baş verən problemləri göstərir. Bu o demək deyil ki, bu adam öz yaşadığı millətinə nifrət eləyir. Bu indi Andrej Vyaginsin ağlı işləmir ki, günü gündən gözəlləşən Moskvamızda parklar belə açılır falan, onu da çəkə bilər, özünü yaxşı da eləyə bilər. Bunu narahat eləyən bir master olaraq, bir ziyalı olaraq, bir narahat eləyən bir məmləkətinin indiki yaşadığı dövrün insanıdır, ağrısıdır və problemidir, onu gətirir şeyə. Hətta... Və Andrej Vyaginsin deyirlər ki, məsələn də, yəni onu niyə bir şey eləyir? Deyirlər ki, sən niyə bunu çıxardırsan dünyaya? Yəni, bildiniz nədir problem bunda? Yəni, niyə sən yaşadığın məmləkətin, insanın problemini, bu problemi çıxardırsan dünyaya göstərirsən? Məsələn, mən Vaqif müəllimin Bəxt Üzüyü filmini komediya janrı hesab eləmirəm. Bəli, orada gülməlidir, komediyadır. Amma o orada xalqın... Bəxt Üzüyü... Bəxt Üzüyü, şey, bəyin oğurlaması. Bəyin oğurlaması. Bəyin oğurlaması. Orada da bir faciə var. İnsanların kinoya münasibəti. Orada da bir rejissor var. Kino çəkimi istəyir. Demək istədiyi bir sözü var, mesaj var. Orada deyir, axı, onun bunun filminə... 43 dəfə baxır. 43 dəfə baxır, üst kinomuza bir dəfə də baxmırıq. Və orada çox sevdiyim bir dənə səhnə var. O səhnə deyil, bir qısa diyaloqdur. Deyir, neyinirdiniz? Deyir, heç çəkmədiyim filmin müsahibəsini verirdim. Çox ağır cümlədir. Çox. Sonra gəlir Yaramaza. Yaramaz o 80-ci illərin sonu, 80-ci illər
o Sovet dövrü, Sovet Azerbaycanı, orada olan bir problemi çıkardır. Bir obrazla, ya Merzavet obrazıyla, ki obrazda çok yaxşı tapılmıştı bu arada. Bilmiyorum Azerbaycan'da həmin dövr aktorlardan kim onu oynayabilirdi. Səməndər. Səməndər. Mən elə gəlir ki, səhv eləmirəmsə, Səməndər Rızaevi də çəkmək istəyib. Sadəcə Səməndər Rızaevin o zamanki dövrdə səhhətində çəkdiyi, ona görə Mamuka ilə razılaşıb. Və sonra davam edir. Ta ki, hər şey yaxşılığa doğru. Fransız filmi. Siz Fransızda ağırdı. Milli bomba. Fransızda. Yoxlama serialı. Yoxlama serialı. Yoxlama dəhşət. Bildiyim qədər komandası da çox şey olur. Məhsuldardı. Məhsuldardı. Amma mən sizə bir şey deyim. Yəni, Dayday'ın çox yaxşı bir enerjisi var. Günü bugün də film çəkmək istəyir. Çətindir onunla işləmək. Çox çətindir. Məsələn, Nuri bir gecə ilə videoları çıxır, aktyoru oturur, danışır ondan, yenidən hazırlayır. Nuri bir gecə ilanın stilistikası fərqlidir. Vaqif müəllimin stilistikası tamam fərqlidir. Onun öz çətinliyi var, o stilistikanın art. Vaqif müəllimində tamam fərqli və tamam başqa bir cür çətinliyi var. Çox çətin idi. Yəni, mən onu aradan hiss edirdim. Yəni, çəkiliş qutarırdı, gün bitirdi. Yəni, hiss edirdin ki, sənin zərrə qədər enerjin qalmayıb. Yəni. Amma istədiyini almaq üçün edirdi. Təbii. Və səhvəm, sən şeydə edir deyəsən, Milli Bombada da, yoxsa hansında filmdə də Yaşar Nuri ilə kişi ölür, ağlayırlar. Deyir, baba bizə qoyub, hara getdin? Deyir, lan gəl. Kişiyə gizgi suallar vermək. Mənə elə gəlir. Mənə elə gəlir ki, Vaqif yaşadığı cəmiyyətin insanını mükəmməl tanıyır. Çox gözəl tanıyır. Çox yaxşı müşahidəçidir. Cem Yılmaz'a demişdilər ki, aktor olmaq üçün nə olmaq lazımdır? Yəni, küçədə bomjundan prezidenti və qədər hamını, yəni, insanımı tanımalısan. Ki, sən zaten sənin çəkdiyin filmdə sənin bir xarakterlərdir, insanlardır. Mən elə gəlir ki, Vaqif müəllimi hətta gəlib hardasa bir hüzürə gəlib məsələndə bir 10 dəqiqəlik harası dəyirsə, orada da belə müşahidə edir, onu yadında saxlayır, hansısa bir işində, hansısa bir yerdə onu istifadə edir. Hətta belə deyir, filmlərə yada sarıb, orada həmişə nəsə bir rəqs səhnəsi olur, musiqi ifa edirlər, hansısa bir qəribə bir personaj olur. Yəni, Çox incə. Müəyyən səhnələr var idi ki, biz çəkiliş prosesində bu biraz yaxşı bir şey deyil də. Yəni, motorun içərisində mən gülürdüm artıq. Ki, bu... yəni, gülürdüm belə. Motor deyə kamera gedir falan. Gülməyə durdu mən. Oradan deyir ki, hə, yaxşı da gül qutarı çəkəyim mən. Gül qutarı bunu çəkəyim. Bir filmdə o meydilərin səhv düşməsi məlum olur ki, erməni meydi gəlir. Daha sonra hələ bilmirlər. Tabutu aparanda o içəri şəhərdə çəkilib, qapı açılır, meydi sallar içəri, deyir ki, vay, balam gəldi ki, des bu nasıl pavarot? Dönmək üçün. Yəni, bir xalqın, o tragikomediya deyək də buna, adətən adı belə olur. Bir xalqın faciəsi, mənə görə Vaqif bənin o xalqın faciəsini çox yaxşı təsvir edir. Yaşar Nuri idi də. Yaşar Nuri idi bəli, hə. Adətən də eyni aktorlarla, demək olar ki, aşağı yuxarı eyni aktorlarla. Köpək. Köpək filmi yox, onu deyil, amma Tofiq Tağızadə. Mənə məsəl. Mənə başlıq. O Tofiq Tağızadə. Tofiq Tağızadən filmidir. Baxmışsınız da onu. Baxmışıq, hə, baxmışıq filmi. O film də dəhşət filmidir. O, amma mən görürüm ki... Biz hətta icmal edəndə şeyi fikirləşmişdik də,
yeni şey versiyası çekilse sizi oradan. Ben ayıp olmasın. Ya, çok ağır filmdi o. O səhv eləmirəmsə Tofiq müəllimin o son işi olub. Ona biz incəsənətdə oxuyanda Səfa müəllim biz bilmirdik belə bir film var. Mən filmə baxdım. Onun üzrə ssenari müəllifi Loğman Kərimov idi də bu. Loğman müəllim Əliyə Vahid də Vahid o. Mən adam fikirləşir ki, biraz sənət adamıyıq da, indi biz kinoman falan, yani baxırıq, deyirik ki, aa, bu film nə əcəb orda? Fikirləşirsən ki, bu film necə çıxsın ortaya? Amma indi Koreyalılar o tipdə şey çəkir, film çəkir. Koreyada baxırıq, qəbul edirik, bizdə olmaz. Koreyalılar olar. Çang Chun Chiu çəkir, biz ona baxırıq, həzm edirik. Özümüzü deyirik ki, yox da, yəni bu, nə demək istəyirsən? Bax, həmən ki, bu yaxşı sual, nə demək istəyirsən? Mədirsən. Şəxsiləşdiririk. Şəxsiləşdiririk. Çünki xofluyuq. Hədə özünü görür də orada. Özünü görür də. Xofluyuq. Çünki Koreya rejissorlarının, xüsusən də son dövr Koreya filmləri, belə deyək, Koreyada iqtisadiyyat çox yəni, amansız bir kapitalizmdir və amansız bir rəqabət var. Universiteti bitirməyin hələ işi tapmağın deməyi deyil. İnsanlar universitetə girmək bir dərddir, universiteti bitirmək ayrı bir dərddir. Çünki sən işi tapa bilmirsən, çox böyük güclü rəqabət var. İşləsən belə, işləsən belə şərait ağır. Sən şərait ağırdır. Ofisdə yatırsan. Ofisdə yatırsan, işdə ölmək kimi bir şey var. Və rejissorlar, yəni qeyri-ixtiyari olaraq belə bir şey ki, gəlin bu dərdi göstərək ki, bizdə şeylər arasında uçurum var. Təbəqələr arasında uçurum var. Ya çox varlıyıq da, ya çox kasıbıq. Orta yoxdur. Orta yoxdur. Yekunda çıxır Parazit. Ondan əvvəl çəkilən game. Filmlər, hə? Nə game idi? Ha, ölüm oyunları. Oyun. Hə, o seriallar çıxır və Koreya filmlərinin tematikasına baxanda burada orta təbəqənin yox, yuxarı təbəqə və aşağı təbəqənin arasında olan mübarizə göstərir. Parazitdə unitazın yuxarıda olması və insanların aşağıda olması mesajı idi. Niyə bu çox baxıldı? Demək ki, bu tək Koreyan problemi deyil. Amma hikmət onu çəksə, hikmətə deyirlər ki, qardaş, bu filmi qoy polkaya. Sən nə demək istəyirsən? Sən nə demək istəyirsən? İşte, xüsusun var, yəni. Yəni, global duyğuya Bakıda oturub toxunmaq olarmı? Bax, məsələn, bəlkə də yanaşma da belə ola bilərmi? Bir sual. Bakıda sənin öz yerli dərdlərin var da. Amma çəkdiyin mövzu hekayə həm də qlobal hekayə ola bilər. Mi? Ola bilər, amma onun o fablasını tapmalısan. Hamının ki, ortaq dərdi. Hamının ortaq dərdi. Yəni, burada qərb-şərq anlayışı olmasın. Bu problem şərqindir. Bunu göndərək qərbə, qərb insanına. Mənim yadımdadır ki, ikinci pərdə filmi ilə Emil'dən getmişik Tallinə, Baltik Film Kino Akademiyasında baxırıq filmi. Böyle baxırlar falan. Film qutarıb, Emil'lə səhnədə oradan sual verirlər. Orada bizim həm yerlimiz vardı, Sənəm xanım bütün o tədbirlərin təşkilatı. Deyir ki, bu nədir bu? Vəhşilik də bularsın. Əlini bağla, onu burada var, onu burada var. Bunu, o da düzgün eləmir, sən də düzgün eləmir. Yaşamaq istəmirsin bir-birimizdən. Oturun, söhbət eləyin, ayrılın. Bu sənin coğrafiyanın problemidir. Onun yaşadığı məmləkətdə belə bir problem yoxdur. Və o film ona toxunmurdu. Heç bir toxunmur və belə necə ki, Skandinav filmləri də, orada bir soyuqluq, qaranlıq var. Amma o Skandinaviya problemləridir də, onların məişət problemləridir. Vitamin D çatışmazlığından yaranan depresiv vəziyyət. Hə, tamamilə. Tamamilə. Ancaq ağ və belə tüm... Amma mənə elə gəlir ki, məsələn, bu Avatar falan, nə bilim, bu Farsaj, Marsaj... Və bunun üstündə indi gətirəcəklər, nə fikirləşirlər, bilmirik hələ. Kino böyük mənada insan, təbii insan
üzerinde dayanmalıdır. İnsanın özü kadar maraqlı heç bir robot veya da cansa bir oradan ora uçdu, buradan bura düşdü, o bu kadar bir şey eləyə bilməz. Ama siz dediğiniz kimi de, yani o elə bir problemi tapmaq lazımdır ki, o şərq-qərb məsələsi, şimal-cənub məsələsi olmasın. İnsan problemi. İnsan problemi. Məncə tapmaq... Köpək. Harda baxsan... Harda baxsan, hə də indi onsuz da film çəkilir 90-cı illərin əvvəllərində. Amma hələ kapitalizmi biz o qədər də hiss eləmirik. Amma hal-hazırda elədir də. Hal-hazırda elədir. İnsanlar sosial şəbəkədə o köpəyə çevrilirlər. Daha pisdir. O köpəyə meyxana dedizdirir. Hə də qafiyə açırsan da, itə qafiyə açırsan. Hətta filmin artıq bir dənə səhnəsi var. Köpəyə meyxana. Yəni və bunu da əsaslandırırıq. Yaxşı oğlandır, pulunu verib, itinə meyxana dizdirir də. Biz də qafi açırıq. Yəni, mən Vaqif müəllimi çox gözəl başa düşürəm. Biz, Vaqif müəllim, mən bir dəfə... Emil, bizdə adətən gözləyirlər ki, bir insan yaxşılaşsın, görək bu nə çəkir falan zat belə. Yəni, bunun cavanlığında da demək lazımdır. Məsələn, Emil Quliyev bizim sahəni bitirməyib. Amma bizim sahaya nə qədər insanın kinoya, seriala olan inamını qaytarıb. O artıq bir dəyərdir. İndi oturub gözləməliyik ki, Emilin 60 yaşı olsun, o yubiley keçirsinlər orada deyə. Niyə elə bu indi deyində. Vaqif müəllim çox böyük dəyərdir və mən sizə bir şey deyim ki, müəyyən adamlar olub ki, onun stilistikası ilə getmək istəyiblər falan, amma olmayıb. Çünki hərkəsin öz yolu var. Hərkəsin öz yolu var da, bir çəkmək çəkə bildiyi, bacardığı bir janr məsələsi var. Bu Vaqif filmidir. Vaqifin yoludur. Vaqif yəni. Mənim çəkdikləri üçün heç vaxt yer üzr istəməyəcək də. Əsas fərq odur bəlkə də. Yo, mən bildim söhbət hara gedir. Hə, yo, mən isə o inan ki, məsələ Əlixan Rəcəbovdan gedirsə, onu nəzərdə tutmuram. Yəni Əlixan da Talih də bacardığı qədər nə isə eləyə bilirlərsə, sual çıxa bilər ortaya ki, yaxşı, bu dövlət hansı dəstəyi göstərib, Əlixana mı, Talihə mi və yaxud da ki, başqa öz gücünə. Yəni, bu adamlar axı dövlət büdcəsinə, dövlət puluna heç bir şey eləməyiblər. Yəni, mən bilirəm ki, bu uşaqlar yəni, heç bir dövlət büdcəsinə, heç bir gələ bu pulu geçək, biz bir yoxlayaq bir sən. Hamısı öz gücünə, hansı sponsora falana, nəyəsə bir şey. Yəni, ən azından məyli gəlir ki, bu adamların əziyyətini dəyərləndirmək lazımdır. Amma... İşini bəyənirik, bəyənmirik, bu başqa məsələdir. Məsələn, mən də olub ki, müəyyən adamlar var ki, o adamlara fikrimi demişəm işlə bağlı və yaxud ssenari göndəriblər. Ya qanarar məsələsində, pul məsələsində demişəm, ya hiss eləmişəm ki, məndən inciyib buna görə. Məsələn, bir işində çəkilmişəm, növbəti işində ssenari göndərib, oxumuşam, demişəm, yox, hiss eləmişəm, amma telefondan gələn mesajından, səsindən yox, yazdığı cümlədən ki, normal falan, amma hiss eləmişəm ki, bu incidir və düşündü ki, mən bir dəfə okey demişəm, siz ikinci dəfə də okey deməliyəm bunu. Amma söhbət işdən getmir də. Bizdə sənətlə məşğul olan adamın hörməti o qədər yoxdur ki, onun çəkdiyi filmə görə üz istətmək istəyə bilərlər. Yəni, üzərində cəsarət bilə bilərlər ki, deyəni, sən çəkdiyin filmə görə məndən üzr istəməlisən. Şəxsiləşdirib də, özü üçün şəxsiləşdirib ki, bu mənim haqqımdadır və ya mənim yanımda olan insanlar haqqındadır və ya mənim qullarım haqqındadır. Çünki biz
Çox təəssüf ki, bu coğrafiyanın belə bir şeyi var ki, sənətlə məşğul olan adam incidilməlidir. İncidilməlidir. Mütrif deyirlər. Əsrin əvvəllərindən beyana bu tamaşa, teatr Azərbaycan xalqına o böyük sənətkarlar tərəfindən verilənlər ki, Axundov Fransa ədəbiyyatından ilhamlanaraq bunu yazıb. Niyə onlarda varsa, niyə də bizdə olmasın və bizim də öz hekayəmiz var, deyir. Biz onları məcbur etmişik, ya çərrədib öldürmüşük, imkan verməmişik, ya demişik, qardaş, elədiyibə görə üzr istə. Kim ki üzr istəməyib, deyanıb, çətinlik çəkir, kimsə də üzr istəyib, gedib də. Yəni, bu torpaqlar Stalin ideologiyasının qurbanıdır hələ də. Hələ, burada qalıb da o. Yəni, o genetik olaraq daşıyır. Bir oğrunun, bir banditin, bir xəstə adamın, bu bir dövlət. Manyak idi, 30 milyona yaxın adam öldürüb. Bu bir dövlət qurub və bu yaxşı oğlan falan belə hələ də oradan qaynaqlanır bunun. Hə. Tör töküntüləri belə gəlir. Yəni, mənə, yəni, soruşsanız, mən sizə tam belə səmimi fikrimi deyim ki, adamın hər şey qaydasında olduğu təqdirdə niyə oturub-durub namus qeyrətdən danışsın? Hər şey normal olduğu təqdirdə, heç bir problem olmadığı təqdirdə. Dilindən niyə düşməsin ki? Dilindən niyə düşməsin ki bu? Sənin yoldaşından, sənin anandan, bacından heç bir problemin olmadığı təqdirdə niyə danışdığın söz hər iki cümlədən bir bu olmalıdır? Nədən xoflusun? Nə narahat eləyir səni? Və ya qonşun işlədiyin bir yerdə bir adamın hər hansısa bir, belə deyək də, onların din, bir namusunda bir hansısa bir problem var. Sənə nə? Belə adamlar dünyanın hər dönəmlərində olub. Sadəcə forma dəyişilib, başqa adamlar gəlir. Başqa tipdə, başqa yəni sivilizasiyada yaşayırlar. Onlar gedir, başqaları gəlir. Eyni adamlar, eyni problemlər, eyni qayğılar hər dövrlərdə olub. Səni niyə narahat edir bu? Demək ki, Stalinin qurduğu o axmaq ideologiya hələ bundan sonra da hara qədər davam eləyəcək? Keçir də bundan ona keçir. Bilinmir yəni. Qurtula bilmir. O dedin, Pribaltika. Pribaltika ölkələri Sovet İttifaqına ən gec daxil olan, ay, ən tez çıxan ölkələrdir. Mən sizə bir şey deyim, bir dənə bu. Mən ora getdim bu il yarımda bu Kung Fu Federasiyasında peşəkar belə idmanı bir var, trenajoru belə idmanla məşğul olum. Ora getdim, bir həftəmi qala bilmədim. Dedim ki, heç olmasa ən azından zala gedim, trenajor zala gedim. Mən orada belə bir şeylə şahid oldum. Həm utandım, fikirləşdim ki, ilahi, bunlar da bu xəstə Stalin ideologiyasının tərkib hissəsi olublar da. Bunlar ardadır, biz ardayıq. Deməli, məşq eləyirlər, alətlər də buradan qan teldir, odur, budur falan. İçəridə də, məsələn, sən ödəniş verirsən, kart verirlər, sən içəri keçirsən. Heç kim də sənə içəridə demir ki, bunu eləmək lazımdır falan. Deməli, gəlir qan teli götürür qız doğlanını. İstifadə elədi. Hər, məsələn, ora qan teldir, bura başqa aparatdır, bura başqa aparatdır. Hamısının yanında spirt salfetka var. Götürür salfetka ilə spirt deyir, əlin tutduğu yerləri, oturduğu belə, oturur məsəl üçün işləyir falan, oturduğu yeri silir, atır zibil qabına, keçir o birisinə. Və mən məşqi saxladım, oturdum belə və bunlara baxıram. Zalda hamı danışır bir-biri ilə, sən heç kimin səsini eşitmirsən. Restorana girirsən, çox böyük bir massa oturub yiyib içir, içkili olanı var, falanı var. Sən heç kimin səsini eşitmirsən. Bəhran bəy aparasın, hoşuna gələcək. Sən şəhərdə gedirsən, siqnalı yoxdur.
sən qırmızıdasan, yaşıl yanır, diyanmısan, arxa maşınlar, nəinki siqnal, nəinki işıq yandırmırlar, gözlüyürlər, onlar düşünürlər ki, yəqin o adamın həqiqətən bir problemi var. Maşında nəsə falan bir film. O niyə normal adam olduğu təqdirdə yaşıl yanında getməsin? Səni qayı saxlayır, sən maşından düşüb qayıya yaxınlaşmaq istəyəndə qayı əlini polis tapancasını atır ki, sən neynirsə otur aşağı. Neynirsən sən, sən maşından niyə düşürsən? Yox, bəlkə bir söhbət eləyə yoxsa, yox otur, çılpaqda qıstat yox, səhnə var, gəmaşına hava, hava soyuqdur. Yəni, eyni sistemin içərisində yaşamışıq. Çox böyük fərq var. Biz onu özümüzünə Baltik Film Kino Akademiyasının prodüseri var. Var. Özü də həm də direktoru, həm də prodüserdir. Deyir ki, çox yaxşı bir şeydir. Dedi ki, özünüzü kimdən müqayisə edirsiniz? Yaxın. Məsəl üçün, müqayisə Gürcüstan var, falan var. Deyir, mənim müqayisəm Almandır. Fransadır. Qonşu önəmlidir. Qonşu çox önəmlidir. Yəni, bizim əslində bu coğrafiyamız çox qəlizdir də. Yəni, biz üç böyük imperiyan arasındayıq. Və indi yox, tarixən belə olmuşuq. Üç imperiyan arasında sağ salamat qalmaq, yəni, bu çox çətin bir şeydir. Rus, indi Türkiyə Cumhuriyyəti, Osmanlı, aşağıdan da İran. Yaxşı ki, arada Xəzər var, ortada kimsə gəlir. Çindən zaten gəlir. Qurudu bu, yaxşı da orada quraqlıq zat deyilir, orada gəlib yaxınlaşıb falan da deyilir. Çox çətindir də, yəni doğrudan çox çətindir. Yəni, bu məmləkəti, yəni, mən tam səmiyyətimlə deyirəm, yəni heç bir yapçı və yaxud müxalifətçi belə falan, heç bir prezident seçkiləndə də mən iştirak eləməmişəm, marağım istəyim olmuyor falan. Amma mənə elə gəlir ki, İlham Əliyev bugünə, yəni bu reallığa ən yaxşı idarə etmə, ən yaxşı, mən bir növ belə deyək də, yəni iqroq da oyun gedir, siyasət bir həm də bir oyundur, çox yaxşı oyun aparır, çünki bu üç imperiyanın arasında salamat qalmaq, bu coğrafiyanı salamat saxlamaq. İşte gəl, bura maraqlı olan Avropa və Amerika yanında. Bura böyük bir qüvvələr var, falan var, girmək istəyir və bunların qarşısını almaq və bu siyasətin içərisində itirilmiş bir torpağı geri qaytarmaq. Yəni, oturub statusda yazmaq çox asandır ki, sən buradan falan. Hə, bu falan belə, bunlar amma... Kənd nə oldu? Yəni, kənd nə oldu? Kənd nə oldu? Yəni... O, deyəsən, Qazaxın kəndiydik, o şey. Qazaxın yetdi kəndin oldu. Yəni, buna elə bir ki, deyilib ki, falan tarixdə o şeydə, yəni belə. Yəni, adam yəni otura bir gün orada o posta, yəni beyni darmadağın olar da, yəni cırıq-cırıq olar beyni ki, bu nədir yəni? Səhv etmirəm, sən Roma futbol klubunun belə bir şey olmuşdu, aksiyası olmuşdu. Daha sonra aksiya deyil. Deməli, bir futbolçu topu vura bilməyəndə sosial şəbəkədə bir azarkeş yazdı ki, sən o topu, həmin vəziyyətdə o topu vurmursan, sən çolaqsan, mən olsaydım vurardım. Roma futbol klubu neyinir? Səhvim, klubun adını səhv elə bilərəm, desən Roma klubu idi. Götürlər həmin adamı tapırlar, gətirirlər stadiona, həmin azarkeşlər oyundan qalırlar. Wow. Formanı giyindirlər, deyir ki, sən onun bir dənə şansı var idi, vura bilmədi. Sən on dənə şansı. Vur. Bir dənə də vura bilmədi. Və vura bilmir, azarkeşlər buna bir vur edirlər. Çıxanda mikrofonu uzadılar ki, bir də belə şey yazacaqsınız. Nə gözəl fikirləşiblər. Yəni, bunun cavabı budur. Budur.
Bunun bir dəfə rəhmətli Fuad müəllim demişdi. Demişdi ki, o vaxtları Sovetlər dövründə, Tofiq Kazımov falan dövründə aktyorlar etiraz edirlərmiş ki, niyə bizə baş rol vermirsiniz? Falan kəsə baş rol, məndə oynamaq istəyirəm, problem yoxdur. Falan əsərdən, məsələn, Ölülərdə İskəndərin monoloqu. Get hazırlaş, neçə gün, iki gün, iki günə hazırlaş, gəl. Jüriyə oturub, 6-7 gün, gəl dinən İskəndərin monoloqu. Baş rol oynamaq istəmirsən, gedib orada burada danışırsan, nə bilim, indi o vaxta bu qədər mətbuat falan zad olmuyor da, işte, falan kəsə verirlər, yəqin bunun adamı var, nə bilim, nəyi var, falan var. Çıx oyna da. Bu yeganə bir sahədir ki, bu kənd təsərrüfatçılar nazirliyidir. Burada tapırsa yoxdur falan şöbədə, ged otur orada, kağız küğüzdür falan kəsə, katibə zad qoyarıq orada, həll eləyər falan zad. Belə sən bizim adam. Burada elə bir şey yoxdur. Burada ya var ya yox. Ya var ya yox, sən kameranın qabağında kim hansı sən bunun daydayı var, bu pul verib falan zad. Burada belə bir yeganə sahədir ki, burada işləmir. Burada sənin ya istedadın var ya yoxdur. Niyə bu vəziyyətə gəlib düşmüşük? Burada mənə elə gəlir ki, dövlətdən çox mən daha çox bu sahədə olan insanları qınayıram. Biz nə isə, bizə göstərilən münasibət odur. Və mən düşünürəm ki, niyə indiyənə qədər bizim çox böyük sənətkar saydığımız adamlar bir konsepsiya hazırlayıb, cənab prezidentlə görüşəndə, məsələn, ev məsələsi, uşağın işə düzəlmək məsələsi, zvaniya məsələsi istəyəndə, bir dəfə də istəməyin, nəfsinizi idarə edin. Deyin ki, biz sizdən bir işlə bağlı görüşmək istəyirik. Bir yol xəritəmiz var. Bəli. Siz o yol xəritəsini göstərib, sonucda məbləği təqdim eləsəydiniz, o böyüklüyünüz olsaydı, mən inanmıram ki, negativ cavab ala. Mənfi ora, cavab ora mənfi cavab. Siz hansı summa təklif eləyəcəydiniz ki? Hmm. Yəni də görüləcək işin nəticəsini biləcəklər də, biləcəklər də. Bu dövlət var? Sizə verdikləri müqabilində siz nə göstərmisiniz və öz peşənizi hara çıxartmısınız? Yəni, idmanın belə bir şeyi var ki, idmançı gedir, təbii, indi idman kollektiv peşə deyil. Dövlətin bir bayrağını qaldırır, dövlətin himni səslənir. Nuri Bilgi Ceylan Kan Festivalına gedir və bu, Türkiyə dövlətini təmsil eləyir. Hökuməti bəyənir, bəyənmir söhbəti yoxdur. Orada başqa bu dövlətini təmsil eləyir. Bu, haradadır bu? Bu, türkdür. Siz buna görə nəyin cəhdini elədiniz, hansı xəritəni qoydunuz, hansı xəritə ilə müraciət elədiniz? Siz bir ev istəyirsiniz, iki ev istəyirsiniz, üç ev istəyirsiniz, dörd zvani istəyirsiniz, beş uşaqlarınızı prezident aparatında işinə təmin eləmək istəyirsiniz. Qarşı tərəfdə deyir ki, bu adamlar mənim gözümə görsənməsin bir. Pul ayırın, falan eləyin, verin incəsənət adamlardır, qoyun yaşasınlar. Və nəticədə biz hətta qonşu Gürcüstandan belə geri qalırıq. Oraya ilə başa, yəni, mən sizə deyim, biz incəsənətdə Ermənistandan da geri qalırıq. Onların Zimli Tresenya filmi var. Baxmışam. 33 yaşında rejissor çəkmişdi onu. Zəlzələsindən bəhs edin. Baxın o filmi. Yəni, kim baxmayıbsa otursun, baxsın. Yəni, mən bunu nəyə görə deyirəm? Yəni, indi kimsə fikirləşə bilər ki, o düşmən dövlətdir falan. Yəni, belə orada, yəni o... Onda Xocalı faciəsi haqqında niyə film çəkmişsiniz? Çəkin. Çəkin də. Ən böyük faciəmizdir. Çəkin. Yəni, adama, mən intervisinə baxmışdım, rejissor, niyə bu mövzunu çəkirsən? Çox sadə bir cavab vermişdi. Mən düşünürdüm ki, bu məsələ unudulur. Spitak zəlzələsi, səmirəmizə 8-i. Bu məsələ unudulur, o məni narahat elədi və biz bu filmi çəkdik. Mən sizə tam səmiyyətimlə deyim ki, mən o filmə baxanda mənim gözlərimdə olmuşdu. Çünki bir insan faciəsi var idi orada, özü də orada baş rol oynayan Rus aktyor idi. Bu arada əlavə edeyim, Azərbaycan xilasediciləri
köməyə getdiyi zaman vertolyot qəzaya uğramışdı və oradakı xilas edicilərimiz vəfat edib, şey, həlak olmuşdu. Bu da bir hekayətdir. Hə. Bu hekayət bilə-bilə salmışdılar yoxsa qəzaya uğramışdı? Yox, qəzaya uğramışdı. Duman düşmüşdü səhv etmirəmsə. Hava şəraitindən dolayı. Yəni filmə mən baxdım, filmin bəstəkarının musiqisi falanı, yəni iş var da, burada bir əziyyət var. Yəni 2016-cı il aprel döyüşlərində onlar film çəkdilər. Bu filmlə biz axı eləyə bilmədik. Biz oturaq, pisdəməyinə, pisdəyək də. Yəni başa düşdük, bunlar bizdən düşmənçilik eləyirlər, falan eləyirlər. Hə, mən bunu qoyuram bir kənara. Bu dövlətin görə biləcəyi işdir. Mən incəsənət adına danışa bilərəm. Mən heç bir siyasi bir fikrimi deyə bilmərəm. Mən deyə bilərəm. Kinematografiyasında daha çox prodüser erməni prodüserlərdi. Baxın siyahı orada. Bizim Rusiya kinematografiyasında yeganə adamımız Rüstəm Yuranbəyov idi. Nikita Mixalkovla ən yaxşı xarici film. Utopion. Günəşdən usanmışlar. Uşaq filmindən Oscar mükafatı alıb. Bəs salam. Bir dərəcə istəyəsən, bilməm, Azərbaycanlı yoxsa, senarist Arif Əliyev. Senarist Azərbaycanlıdır. Amma ora Azərbaycanlısı. Mixalkovun studiyasında çalışırdı. Vəs salam. Açırsan, istərlə Comedy Club-ı da açın, ciddi filmlər də açın. Prodüser ermənidir. Bizdə, rejissor var orada. Bizdə qəribə belə bir şey var. Mən başqa ölkələrdə olanda da belə bir şey hiss eləmişəm. Nəsə belə bir-birimizi həzm eləməmək var. Bunun dərdi nədir, mən bilmirəm. Niyə bu egoistlik baş verir bunlarda? Yəni, mən bir ölkədə idim, bir teatr festivalı ilə bağlı. Orada bir Azərbaycanlı dedi ki, burada bir dənə Azərbaycanlı mənəm. İkinci Azərbaycanlı olsa onu öz əllərimlə öldürərim. Deyirəm, qardaş, niyə? Deyir, o bura gəlsə, mən hiss eləyirəm ki, iqtisadda Azərbaycanlı. O bura gəlsə, mənim işlərimi bura bilər. Bunda belə bir xof var, o xofla yaşayır. Niyə də, yəni? Sevmirik də. Niyə pü sevmirik də? Yəni, bəlkə gəlib bu adam sənə dəstək ola bilər. Hə, ola bilər, indi bəlkə də sən nəsə pislik görmüsən, yəni... özüvə, necə deyim, belə söhüş qoymuşsan özüvə, ya nə bilim, dərs olub bu sənə, o da ola bilər. O da ola bilər. Bu, biz nəyə oxşuyurdu, mən rayona gedəndə, bu qəbr üstünə gedəndə, baxırdım, belə cavan uşaqlar falanlar rəhmətə gedib, haradan, hamısı Rusiyadan cənazələr gəlib. Bunu öldürən başqa millətin adamı deyildi. Bəli, Azərbaycanlılar. Bunu Azərbaycanlı öldürmüşdü. Niyə 5 manat orada pul var? Yəni, bizi eyni bayraq, eyni himn, eyni torpaq birləşdirir. Deməli, tam birləşdirmir də, bir sevgi də qatmaq lazımdır. Ona görə savad, mütləq şəkildə savad lazımdır, məktəb lazımdır. Düz deyə, məktəb olan yerdə cahil çıxacaq belə, amma çoxluq olmayacaq. Ona görə mütləq şəkildə mən bu axırıncı filmdə belə bir şey var, uşağın məktəbə getməmi. Yəni, məktəbdə ki, pul söhbəti varsa təhsil sistemində. Və uşaq da o söhbətin içindədirsə. İçindədirsə. Yəni, sovet insanın belə bir şey var idi da, bunu eşitmiş. Vali, müəllim tualetə getmir. Hə. İndi müəllimə nə istəyirsən deyə bilərsən sən. Çünki müəllim səndən artıq sənin gətirdiyin pulla belə deyək, o puldan asılıdır. Pulunu verib. Pulunu verib. Yəni, uşaq ki, gəlib müəllimə əlbəl pul verəndə, onda orada heç bir müəyyən şeylər qırılır. O düzgün bir şey deyil. Məktəbdə ki, dayanmır da. Yəni, bir də 8, mən 9, nəsə, məsələn, pul yığırlar. Bir şey deyəm. Yəni, bu günləri qızım deyir ki,
10 manat pul yığırlar. Deyirəm, niyə? Deyir ki, remont eləyirəm. Mən məktəbi niyə remont eləməliyəm? Yəni, axı, mən vergi verirəm. Mən bu ölkənin nefti var, bu ölkənin altı üstü sərvətdir. Mən pulma niyə məktəb remont eləyirsə? Xəstəsiz, dəlisiz, nəsiz? Nə bilim, valla ya. Uşağa vermirsən pulu. Uşağa orada psikdirirlər. Uşağa pis təsir eləyir falan. Elə bir şey qurublar ki, yəni adam qalır belə bıxsaq qal məsələsində 10 manat apar ver. Və bir şey də bilmirik ki, bu dünyaya çılpaq gəlib çılpaq da gedəcək. Onda aynən. Aynən. Yəni o mənə elə gəlir ki, biz 4-cü etapdayıq. 3 etap yaşamışıq bura qədər. 5-6 var, 7-də toz alında yox olacaq. Əsas enerjidir, ruh məsələsidir. Çox yaxşı bir film var, yəqin baxımızı, Platforma. Hə. İnsan... İkincisini de çəkilərdir. Hə, çox ağır filmdir. İnsan yediklərindən ibarətdir. Yəni, o İslam fəlsəfəsi falan, belə ali varlıq, belə bir şey falan zat, belə. Elə bir şey deyil də, yəni kainatın elə bir şeyləri qurub ki, yəni indi çəkirlər bəzi şəkillər falan, nə, milyon il bizdən uzaqda nələr var falan, yəni dəhşətə gəlirsən yəni. Bura sevgi planetidir, bura nə negativ gəlibsə insan gətirib bura. Hər şey bura sevgi ilə bağlıdır. Sadəcə insanlar... Anlaya bilsə ki, nəyə görə gəlmişik və nəyə görə gedirik. Məsələn, bu günə çox qəribə belə bir şey oldu bunu danışım. Evdən zəng elədilər ki, anam dünənlər şey elədi ki, bibimin vəziyyəti yaxşı deyil, can üstədir, bəs oyla getdək. Vidalaşmaq lazımdır. Yadıma düşdü ki, mənim bibim çox gözəl də, yəni belə qadın idi, onun şəkil zadı belə evdə, sas uzun falan yəni. Yəni, və bu adamı can verən vəziyyətdə görmək, bu adam uşaqlığım kesib bunun yanında falan. Necə dəyərsizdir bu dünyanın belə etibarı falanı, belə bir şey. Və təbii ki, bir gün gəlmişik, bir gün gedəcəyik. Bunu da bilir ya, bunu soruşsun kimi, hə, bilirik də, öləsik falan. Amma yenə də öz işimizdə, yenə də düzəlmək barəsində belə bir şey eləmirik. Deyir ki, yəni. Bizə daha gec gələcək də, hamı tez öləcək. Biz hə, biraz biz gec öləcək falan belə. Və çox qəribə bir şeydir bu. Mənə elə gəlir ki, insan son nəfəsində ondan bilmirəm. Yəni, Allah qismət eləsin, yaşayaq və hamımızın son nəfəsimiz olacaq. Son nəfəsimizdə bizdən soruşsalar ki, nə qədər yaşamışıq, biz maksimum xatırlaya biləcəyimiz bir-iki gün belə bir şey olacaq. Ki, saata, dəqiqəyə vırsaq, günlərə vırsaq nə qədərdir. Bu desən sənin ən uzun söhbətin oldu. Ki, onu da yaşamaq demək olsa. Ağırlı. Ki, burada konkret də, yəni şey. Ağırlı da gedim aslında. Uzun metrajlı podcast. Uzun metrajlı podcast, hə. Mənə ilə gəlir ki, hə. Hadi, hə. 2 saat 26 dəqiqədir. 2 saat 26 dəqiqə. Çox sağ ol, Hikmət, gəldiyinə görə. Çox xoş oldu, çox minnətdaram. Düşünürəm ki, bu müsahibədən sonra, bu müsahibəyə qədər də belə bir qabağıma belə bir şey qoymuşdum, amma bu müsahibədən sonra bir uzun müddət susacağam. Susacağam və intervyu falan vermək açığı istəmirəm. İstəməməyimin də bir müəyyən bir səbəbləri var. Mən öz sahəmdə olan problemləri deyən adamam və
yaxşını görüb yaxşını da deyən adamam. Amma yaxşı olmadığı təqdirdə yalandan tərifləməyimin də özümə qarşı riyakarlıq sayıram bunu. Çünki çəkdiyin janr özü real janr. Çünki inkişaf perspektiva da yoxdur bizim hələ ki maalesef bizim sektordə. Ona görə problemi deməliyəm. Bizdə də görünür problemi deyəndə olursan pis adam. O da mənim umurumda deyil açığı tam istədiyim. Amma Rusça danışmamaq daha gözəldir. Burada danışdıq da hər şey. Yox, burada danışdıq hər şey. Yəni, ona görə deyirəm ki, yəni bir uzun müddət biraz bu ağrıncıdır. Və mən sizlərlə yəqin ki, ikinci filmim, Apatiya filminin təqdimatında İnşallah. Mütləq və inşallah qismət olsun görüşək. İnşallah. Təşəkkür edirəm, çox sağ olun. Görüşərik. Qismət olsa.